istəyirəm. Biz üçüncü bölmənin birinci məsələsindən başlayırıq və məsələ Laçın büdcə təşkilatıdır. Laçın büdcə təşkilatını mən düşünürəm ki, yalnız sizlə işləyəcək Asiman bəy. İndi kimsə əgər qoşulmaq istəsə, daha doğrusu qoşulsa, biz onda Tamam. digər yoldaşlarla da işləyərik. İndi biz keçid edirik. Həmin məsələlərə. Laçın büdcə təşkilatı. Laçın büdcə təşkilatını mən oxuyuram və siz də ona uyğun müqabilləşməni mənə deyərsiz. Yeni fəaliyyətə Olur. başlayan Laçın büdcə təşkilatının 2303-cü ildə baş vermiş əməliyyatları aşağıda kim olmuşdur? Yanvarın 10 2303-cü tarixində, deyək ki 2013-cü il tarixində nəyə görə X yazılır bura? Çünki il köhnəlməsin deyə əsasən ona görə X kimi qeyd olunur. Təşkilat üçün Olsun maliyyələşməsi 2023. belə 2023-də olmayıb, çünki 2013 yəni maksimum ola bilər. Maliyyələşmə asılaraq büdcədən bank hesabına 5000 manat vəsait daxil olmuşdur. Bunun müqabilləşməsini deyin Asuman bəy. Deməli, bank hesabı 103 debetdə olacaq 50 min manat və məqsədli maliyyələşmələr və digər daxil olmalar 50 min manat kreditdə. Bəli. Bank hesabı qeyd edirəm. 103 bank hesabı 103 deyir. Aha. 103 50 min manat. Bəli. Və Məqsədi məqsəd maliyyələşmələr və daxil olmalar 334 nömrəli hesabdır. Bu da 50 bin manat. bəli. Daxil olmalar 334 50 min manat. İndi biz bunu T-hesablarda da göstərməliyik. Əvvəlki mövzularda hesablarla bağlı məlumat verilməmişdi. Yəni birinci belə deyə bölmədə verilməmişdi, amma ikinci bölmədə T-hesablarla bağlı məlumat var. Siz yəqin ki, bunu işləyəndən sonra əməliyyat jurnalı qeyd edəndən sonra onu T-hesablarda da yığmalısınız. Bəli, qeyd eləmişəm Əla. İndi biz bank hesabını seçirik. Aktivlər hissəsində qeyd edirik bank hesabı. Və orada 50 min manatı artırırıq. mən. Bəli. Üzr istəyirəm bir şey deyim sizlə. Bunu bir-bir işləmək məsləhətdir, yoxsa bir dəfəlik hamısı qurtarma ameliyyat jurnalını sonra hesabını işləmək? Yox, bir-bir işləmək lazımdır. Yəni bir-bir Aha. işləmək lazımdır ki, biz belə deyək, qalıqları görə bilək həmin an. Məqsədli maliyyələşmələr daxil olmalar da bu hissədə keçir, qeyd olunur. 50 min manat ve 50 50 min manat. min manat. Bəli. İndi keçsi Evet. ikincisini mən oxuyuram yenidən. Sizdə kitab var, Asiman Bəli, bəy. var müəllim. Var, var. Ha, 20 martın 25-i tarixində 1200 manat məbləğində dəftərxana ləvazimatı alınmış və dəyəri ödənilmişdir. Bunun Aha. müqabiləşməsini deyin mənə. Bunun müqabiləşməsi olacaq deməli dəftərxana ləvazimatı. Ha, sağ ol. 120 bu 121-4.1 Aha, ləvazimatı. 121.4.1 aha. və bank hesabımız azalacaq. 121-4.1 deməli burada məbləğ olacaq 1200 manat debetdə. Aha. Və kreditdəki bank hesabımız 103 nömrəli hesabımız o qədər azalacaq kreditdə Bəli. 1200 manat. Tamamilə doğru. Dəftərxana ləvazimatımı artırıram. Aktiv hissədə 1200 manat və eləcə də bank hesabımı 1200 manat azaldıram. Aha, davam edirik. Aprelin 28-ci tarixində işçi heyətinə 2000 manat əmək haqqı hesablanmışdır. Mötərizədə qeyd olunur ki, vergi və sosial sığorta ayrımalarını ayrıca hesablamaq lazım deyil. Biz də onu ayrıca hesablamayacağıq. 2000 manatla bağlı əmək haqqı hesablanmışdır və 2000 Hələ bir manatla... yerdə yoxdur. Aha. Deməli, burada olacaq biz bir ilk öncə əmək haqqı məsrəfi yaradacaq. Bəli. 122-4 nə? Əmək haqqı məsrəfi. Aha. Debet 122-4 və eyni zamanda bizim əmək haqqı ötəliyimiz də artacaq. Yəni Bəli. əmək haqqı ötəliyi də 107.1 nömrəli hesabdır. Onda kreditində artacaq. Bəli, 307 Sonra nöqtə 1. 2000 manat. bir. Sonra biz bunu T-də də qeyd eləyək. T hesablarda mı? Sonra bəli, bəli.
Mənim burada deyir ki, hesablanmışdır. Hə, ödənmiş demir də. Ona görə də burada Bəli, ödənmənin bəli. 307-ni bağlamırıq. Yəni qalır. Bəli. Ona görə qalır orada. Əmək haqqı öhdəliyi 307.1. 2000 manatdır bu. 2000 manat. Aha. İndi devam edirik. Deməli, may ayında 150 manat 150 manat kommunal xərc hesablanıb. Bundan bağlı müxabirləşməni deyin, zəhmət olmasa. Deməli, kommunal xərc hesablanıbsa, biz ilk öncə kommunal məsrəf yaratmalıyıq da burada. Bəli, tamamilə doğru. Kommunal məsrəf neçə Kommunal nömrəli məsrəf hesabdır? 309 olmalıdır gərək ki. Yox, o öhdəlikdir. Ha, Kommunal özür məsrəf istəyirəm. 122.9'dur. 122.9, özür Hə, istəyirəm. 122. 129. Sonra yaratdıq 150 manat. Sonra Da kreditdə 309'da kommunal öhdəlik yaradırıq. bəli, kommunal öhdəlik 309 hesab olunur. 150 manat. Qeyd edirəm, Manatlı. kommunal məsrəf. Hesablarda gelir. Bəli. 150 manat və kommunal öhdəlik. Öhdəlik ise de qeyd edirəm. 150. Sonra deyir ki, burada may səhv qeyd olunub. Çünki apreldən söhbət gedirdi. Üçüncü belə deyək. Məsələnin şərtində. İndi biz bunu aprellə əsasən hesablayacağıq. Deməli, iyunun 6-sı tarixində aprelin 28 tarixi hesablanmış. Əmək haqqı işçilərin əmək haqqı kartına köçürülmüşdür. Aha, indi işte işçilərin əmək haqqı kartına köçürülüb. Ama kartına köçürmen varsa bizim bayağı orada hemen ötelimiz yaranmıştı. 307.1 Aha. kredite. Hemen o 307.1 hemen ötelim 2000 manat kadar azaldarız. Yani debette Aha. 2000 manat yazarız. Hemen ötelim 307. Aha. 2000 manat ve bizim banka hesabından pul vesaitlerimiz o kadar azalar. Evet. Banka hesabı 103'te debi kredi de azalacak 2000 manat. Bəli. İndi bank hesabımı mən 2000 manat azaldıram. Eləcə də Bak. öhdəliyimi bağlayıram. Aha. Sonra deyir, iyulun 8-ci tarixində hesablanmış kommunal xərc ödənilmişdir. İndi isə kommunal xərclərlə bağlı biz belə deyə pravatka verməliyik. Mühasibə çoxu Biz verməliyik. yine başlı kimi kommunal ödəliyimizi bağlayırıq. Yani Ne? 309'u Aha, 150 manat evet. değerine bağlayırıq. Debit 150 manat. Ve bank hesabımız kredit 150 manat. Bəli, tamamilə doğru. 150 manat. Qeyd edirəm, bu hissədə 150 manat və 150 manat. Sonra deyir, 1000 manat dəyərində kompüter avadanlığı alınaraq 5 gün sonra dəyəri ödənilmişdir. Deməli, siz Ha, avqustun burada demeli 12-si bunu tarixinə İlk növbədə avadanlığı da alın, ama pulunu ödəməyin. məsrəf yaratmam. Bunu da kreditor Bəli. Yazırıq avadanlık. saxlayırdım belə. Avadanlıq demeli biz orada yazacağız 231 neçə? avadanlığı 231 müəllim. Üzr istəyirəm. Bəli. Torpaq 231 avadanlığı. aha. 1000 manat değerinde. 1000 Düzdür mü? manat. Aha. Ve ne Bəli. yazırıq bura? Digər kreditor borclar. Ha. Kreditor borclar avadanlıq da belə. Aha. Ama Onu indi biz da burada aha çalışacağız ki biz bunu kısa müddətli kimi qeyd eləyək. Çünki belə deyək növbəti ilə çox az hallarda qalır. Ama qalma ihtimalı da var. Yəni dedim, dövlət müəssisələrində bəzi 301. adamlar olur ki aha 301. kreditor borclar qalır növbəti ilə. Elə olan halda isə burada artıq uzun müddətli olacaq. Avadanlığımı artıram. 1000 manat qeyd edirəm T hesablarda. 1000 manat. Sonra Ödənişin qısa müddətli əvvəl. kreditor Sonra borcunu. yenə aynı 7-si. Bəli. Qısa müddətli kreditor borcunu artırıram 1000 manat. Sonra deyir 5 gün sonra yəni ayın 17-si dəyəri ödənilmişdir. Belə olan halda ne? 17-si təzədən buna müqabilləşmə verilir. Aha. Deməli, kreditor borcumuzu bağlayırıq 17-si. Aha. Kredit 301. Deməli, qeyri alırıq.
Aha, kısa Kredit de müddetli yazılımın kredi ve debit de yazılımın ve bizim bank hesabından da həmin qədər vəsait azalır 1000 manata. Bəli, bank hesabımız da azalır 1000 manat. Qeyd Yüz edirəm. Aha. Kısa müddətli kredit borcunu 1000 manat azaldıram və bank hesabını isə 1000 manat azaldıram. Aha, davam edirik. Noyabr 27 tarixində 70 manatlıq rabitə xərci hesablanarak ödənilmişdir. Əvvəlcə hesablayırıq, sonra ödəyirik. birinci bəli, məsrəf yaradırıq. Kommunal, rabitə kommunal gedir. Deməli, bu kommunal kimi tanıyıqdır. Yox, elə rabitə məsrəfi yazaq. Sadəcə 122.9.1 kimi, 2 kimi əlavə eləyərik. Xoşuldu. Rabitə məsrəfi. Deməli, məsrəfi 122.9, 70 Nöqtə 2, manat. aha, 70 manat. Sonra rabitə Və bunu ötəliyik. ataq sayır ötəliklərə. Bəli. Rabitə ötəliyik, bəli. Yazırıq elə düz 309. deyirsiniz. Sayır ötəlik yazıq. Burada mürtəzidə yazıq rabitə. Bilinsin ki nədir? 309.2. 70. 309. Aha. Sonradan isə biz bunu ödəyirik. Ödəyirsə bizim həmin öhdəliyimiz azalacaq. Sayır öhdəliyi 309-2 kredit, debit 70 manat və bizim bank hesabımız da pul vəsaitlərimiz 103-də o qədər azalacaq 70 Bəli. manat. Rabitə məsrəfini biz qeyd edirik. Bu hissədə Tamam. T hesablarda 70 manat artırırıq. Sonra sair öhdəlik 70 manat artırırıq. Sonradan onu ödədiyimizə görə 70 manat azaldırıq və bank hesabından da 70 manat çıxılır. Sonra ne deyir bizden? Aha. 30-12-2023-cü il tarixdə xəzinə qalıq məbləğ. Xəzinədə qalan məbləğ büdcəyə qaytarılır. Bu bir dənə indi biz bankımızın qoy nəticəsinə baxaq görək Aha. nə Mən hesabı. burada 50 min qeyd eləmişim. Burada məndən 5 min istəyir. Ona görə mən bunu 5 minə düzəldim. Problem olmasın. Burada qeyd edeyim 5 min. Aha. Qalıb 580 manat. 380 manatı da büdcəyə qaytarırıq. Bu da deməkdir ki, təzdən bizim olacaq qısa müddətli maliyyə maliyyələşmə və daxil olma 334 nömrəli hesabın Aha. debitinə gedəcək 580 manat. Aha. Bank hesabı da 580 manat kreditdə yazılacaq. 103 nömrəli Bəli. hesab. Bəli. 580 manat. Tamamilə doğru. 580 manat mən burada qeyd elədim. Və məqsədli maliyyələşmədə də 500 manat burada qeyd elədim. Aha, indi bizdən istəyir nəyi? İlin sonunda düzəliş qeydləri verilməlidir. Düzəliş qeydlərindən əvvəl biz ilkin sınaq balansını hazırlamalıyıq. İlkin sınaq balansını hazırlayanda biz baxırıq ilk növbədə belə deyək, aktivlərdən başlayaraq, yəni belə deyək, hesab nömrəsi kiçik olan aktivdən başlayaraq və bir-bir qeyd edirik. Ən kiçik aktiv hesab bank hesabıdır. Qeyd edirəm bank hesabı. Sonra onu T hesablarda bir-bir baxacaq. Bank hesabından sonra gəlir burada nə? 103 nömrəli hesab qeyd edildikdən sonra 121 nömrəli hesab var. Gördüyünüz kimi dəftərxana ləvazimatı. Ardıcıllığı gözləyirik hemen burada. Bəli, çalışın ardıcıllığı gözləyin. 121.1.1. Sonra keçirik 122 nömrəli hesaba. 122 nömrəli hesabda var əmək haqqı məsrəfi. Var əmək haqqı məsrəfindən sonra gəlir Tamam. kommunal məsrəf. Bir de var rabite meselesi. Rabitə məsrəfi, bəli. Rabitə məsrəfi. Bunları qeyd elədikdən sonra biz bunları formda işarələyirik ki, bizə Çalıştırmasın. bəli. Bunları qeyd elədik. Sonra qalır nə? Yine aktivlərlə 331 bağlı. növbəli hesabı. Bəli, Avadanlıq. 231 nömrəli hesabdır. Avadanlık hesabımızı qeyd edirik bu hissəyə. Qeyd edildikdən sonra keçirik artıq öhdəliklərə.
Düzdürmü? Öhdəliklərdən başlayırıq. Nədən? Qısa müddətli kreditor borclarından. 301-dən bəli. Bəli, 301-dən başladıq. Sonra keçirik 307-yə. 307 bir əmək haqqı öhdəliyidir. Sonra keçirik 309-a kommunal öhdəlik. Salim öhdəlik rabitə. Məqsədli maliyyələşməmiz qaldı. Bizə məqsədli maliyyələşmə və daxil olmalar. Bunların hamısını qeyd elədik. İndi keçirik bank hesabına. Bank hesabımız nə qədər də sıfırdır. Yəni 5000-ə 5000. 5000 maliyyələşmə açılmışdı. 5000 də xərcləndi. Burada nəyə görə əvvələ qalıq hissəni boş qoyuruq? Əvvələ qalıq hissəsində çünki əvvələ qalıqla bağlı bir məlumat yoxdur deyə. Bəli, ona görə sıfır qeyd olunur. Və yaxud da ki, boş da yaza bilərsiniz. Keçirik dəftərxana ləvazimatına. Dəftərxana ləvazimatına baxırıq T hesablardan. 1200 manat qeyd edirik. 1200 manat. Və məsələfi yamışım bu hissədədir. Qeyd edirik 1200 manat. Sonra gəlir əmək haqqı məsrəfinə. Əmək haqqı məsrəfi 2000 manat. Sonra kommunal məsrəf 150. Sonra rabitə məsrəfi 70 manat. Bəli. Bir də avadanlıq gəlir 1000 manat. Sonra keçirik kreditor borclarına. Öhdəlik olan hissəyə. Bəli. Qısa müddətli kreditor borcları 1000 artıb, 1000 azalıb. Deməli, 0 olacaq. 1000-i artırıram. Və 1000-i artıram, 1000-i azaldıram. İləri əmək haqqı öhdəliyim. Əmək haqqı öhdəliyimə gəlirəm. Əmək haqqı öhdəliyinə gələndə 2000 manat artdı, 2000 manat azaldı. Qeyd edirəm, 2000 manat. Kommunal öhdəlik. Kommunal öhdəliyi qeyd edirəm. 150 artdı, 150 azaldı. Və sair öhdəliyi qeyd edirəm. 70 olmalıdır. 70, 70, bəli. Məqsədli maliyyələşmə və daxil olmalar. O da 5000. O da 5000-ə artıb, 580 azalıb. Bəli. Gördüyünüz kimi balans bərabərliyi pozulmadı və dövriyə də 13220 manat olaraq qaldı. Necə ki, bizdə əvvəldən mələk jurnalı verilmişdir. Xaytan xan, xoş gəlmişsiniz. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir. Mən qrupa yazdım, dedim yəqin belə deyək, işiniz çıxıb və s. belaxır. Yəni, Rasiman müəllim qoşundu və biz gözlədik 5 dəqiqə, 10 dəqiqə sonradan dərs keçməyə başladı. Sizin məlumatınız yox idi, yoxsa necə? Yox, məlumatım var idi. İndi girdim mən düzə. 9-un yarısı deyib, 9-un yarısına nəzərdə tutmuşdum. İndi belə deyim ki, sizə artıq 8 olacaq. Bu, Ramazanla bağlı 9-un yarısı idi. Artıq 8-də biz başlayacaq. Ola bilər 5 dəqiqə, 10 dəqiqə nəsə gelişmə ola bilər. Amma siz çalışın 8-də qoşunun, yəni burada olun. Biz, deməli, Laçın Büzə Təşkilatını edirik, Aytan xanım. Deməli, Laçın Büzə Təşkilatını biz əmələ şunlarını bitirmişik və hesablarda bitirmişik. İkin sınaq balansında indi yekunlaşdırdı. İndi keçəcəyik düzəliş qeydlərinə. Siz zəhmət olmasa, belə deyək, videonu mən başdan qoymuşam. Oradan elə baxarsınız ki, biz müqabiləşmələri necə verdik. Və inşallah indi siz də qoşulmuşsunuzsa, düzəliş qeydini bunu bitirəndən sonra artıq növbətimizdə sizlə və ya paralel işləmək olar. Düzəliş qeydlərində qalmışdıq. Siz sadəcə dinləyici qismində olun. Sadəcə suallarınız olarsa, tək şəkildə bizə bildirin. İlin sonunda mühasib aşağıdakı düzəliş qeydlərini vermişdir. Təşkilat ilin sonunda üzləşmə haqqı əsasında büdcə xərclənmiş maddələr üzrə işlərin yerinə yetirilməsinə görə düzəliş qeydi vermişdir. Yəni, gəlir tanıma. Biz gəlir tanıma dediklərinə başa düşürük, Asman bəy. Deməli, məsrəflərin gəlir tanınması. Və ha? Gəlir tanınması, yəni düzəliş qeydlərində bizə ayrılan məqsədli maliyyələşmənin gəlir kimi tanınması. Bəli. Məqsədli maliyyələşmələr və daxil olmaları neyəyərik? Azaldarıq, artırarıq. Məqsədli maliyyələşmələr deməli, bizdə orada deməli, bu ən çətinliyi çəkdiyim yer bura deməli.
Ən çətinci yer buradırsa, onu da deyim. Deməli, siz ilk növbədə, nəyə baxırsınız? İlk növbədə baxırsınız ki, məqsədli maliyyələşmələr daxil olmaq 5000 manat, yəni sizə dövlət pul 5000 manat ödüyüb. Və 5000 manat sizin hesabınıza, bank hesabına oturubsa və siz oradan 4420 manatı xərcləmişsiniz. Yerdə qalan 580 manatı isə qaytarsız dövlətə məqsədli maliyyələşmə daxil olmağı azaldırsınız. Yerdə qalan 4420-ni də azaltmalısınız ki, siz sıfıra çıxasınız. Yəni, sizin borcunuz olmasın. Yəni, mən bunu gəlir kimi tanıdım 4420 manatı, həmin o 580 manatı da xərcləməmişdim, qaytardım sizə. Ona görə də belə olan halda yenə debetdə azaldırsınız. 4420 manat və sizi qeyri-birci gəliri və yaxud da ki, belə də eləyə bilərik ki, siz bunu yazırsınız dövlət büdcəsindən ayırmalar və saitlər üzrə xərcləmələr. Azaldı. Bu həm də qeyri-birci gəliri adlanır, aydındır mı? Sadəcə dövlət büdcəsi kimi qeyd olunur, yəni 621 nömrəli hesab dövlət büdcəsi ayrılma və sözlər xərcləmələr hesabı adlanır deyə. Ona görə siz bunu belə də yaza bilərsiniz. Qeyri-birci gəliri kimi də götürə bilərsiniz. O heç biri səhv deyə. Sadəcə ola bilər ki, dövlət büdcəsinə ayrılmış vəsait görərsiniz, siz fikirləşməyin ki, orada qeyri-birci gəlir olmalıdır. Yəni, siz onu nəzərdə tutun ki, o elə qeyri-birci gəliridir. Yəni, onu sizdən istəyir. 621 nömrəli hesabda qeyd elədik. Sonra bizdən nə istəyir? Sonra deyir, dəftərxana ləvazimatların 30% istifadə olunur. Dəftərxana ləvazimatların kimi tanınması da, məlum bu. Bu düzəliş qeydlərində, məsrəflərin xərc kimi tanınması deyil. Məsrəflərin xərc kimi tanınması yeri gəlmişkən, biz onu köməkçi hesablarda verəcəyik. Bir, həmin o, belə deyən, müxabilləşmədir ki, gəlir, xərc, hamısı ümumi mənfəətə, bölüşdürməmiş mənfəətə və bölüşdürməmiş mənfəət ehtiyat kapitalına silinir sonda. Və bir o müxabilləşmədir ki, yəni məsrəfin xərcə silinməsi köməkçi hesabların bağlanmasında qeyd olunacaq. Sadəcə düzəliş qeydlərində bizdən, yəni belə deyək, məsələ nə tələb eləyir, biz ona əsasən belə deyək, biz müqabiləşmələr verməliyik. Bizdən deyir, dəftərxana ləvazimatların 30% istifadə olunur. Bizdə aydındır ki, dəftərxana ləvazimatları 1200 manatdır. 1200 manatın 30% nə qədər eləyir? 360 manat. 360 manatla bağlı müxabirləşməni Aytan xanım versin ilk növbədə. Aytan xanım, necə verərsiniz sizə? İstifadə olunmuşdur. Demək ki, məbləği tapmışıq, 360. Götürək biz onu. Sayr məsrəfdə 360. Sayr məsrəflər. Dəftər xanım 122.9 idi deyəsən. Bəli. Dəftər xanım. Dəftərxana. Debitdə. 122.9. Biz çünki yeri gəlmişkən 122.9-da çox məsrəflər var. Kommunal var. Baxın bu hissəyə. Kommunal var, rabit var. İndi biz bunu 9.3 kimi qeyd edəcəyik. Bəli, buyurun. Tamam, onu 122.1-ə də atmaq olar istifadə olmuş mallara. 122.1-ə istifadə olunmuş mallar kimi də getirə bilər. Yəni, belə deyim də sizə, mühasibatlıqda belə də sahib məsrəf kimi də qeyd olunur. Yəni, istifadə olunmuş mallar, yəni ən uyğunu gəlin elə siz deyən kimi eləyək, istifadə olunmuş mal və materialları kimi qeyd eləyək. Yəni, 122.1-ə götürək. Sahib məsrəfləri, yəni kommunaldır, rabitədir, suğortadır və s. Reklamdır, bulan deməli kommunal sahir məsrəf 122.9-a atmaq olar. Yəni düz vurğuluyursunuz bir yandan. Yəni biz bunu 122.1-ə də atsaq daha da uyğun olar nəinki sahir məsrəflərə. Gəlin qeyd eləyək. Sərf edilmiş materiallar. Dəftərxana 122.1 nömrəli hesabı 360. 121. Bəli. Dəftərxana 1.1.4 gedir o yoxsa 4.1 gedir o? Yəni, belə deyim də sizə, Aytan xanım, 121 nömrəli hesab desəz,
Mal material. İmtihanda vesaire, praktikada bu yeterlidir. Sadəcə bunları özümüz ayırırıq ki, yanacağı var, bunun ofisi var, məsələn, ambarda çox çeşitli mallar ola bilər. Ona görə siz bunu, biz bunu 121.1.4.1 kimi götürmüşük. Amma istəsəz, təbii ki, 121.3 kimi də qeyd edə bilərsiniz, 4 kimi də və s. və daxil. Yəni, ümumi 121 nömrəli hesab orada iş növbədə olmalıdır. Sadəcə sıralamaları, subhesabları sözünüzdə belə deyək, praktikada qeyd edə bilərsiniz. İndi biz burada 121.4.1 götürmüşük, ya da qoyun qalsın. Sonradan indi dəyişik olarsa biz bunu qeyd edərik. Kompüter avadanlıqlarını amortizasiya hesablanmışdır. Avadanlıqlar üzrə amortizasiya siyasətinə əsasən illik 11,1% olmaqla düz xətt metodu seçilmişdir. Aynur xanım, buradasınız? Yani yenicə qoşulmuşam. Hər vaxtınız xeyir olsun. Biz bir məsələni deyək ki, sayın tam. Növbəti belə deyək, məsələn, gələn bu həftənin 4-cü günü olacaq da dərsimiz. Yəni çalışın saat 8-dən artıq belə deyək, çünki mən hardasa ola bilər 9-a 5 dəqiqə işləmiş, 10 dəqiqə işləmiş, 7 dəqiqə işləmiş. Belə deyək, linki atın. Nəyə görə bunu deyim mən sizə? Ramazan bayramı ilə bağlı idi bu 9-un yarısı. Ondan sonra artıq yəni bitib deyə bayram, ondan sonra artıq saat 8-də biz başlayacağıq, belə deyək dərsə. Oldu mənim, inşallah, Allah qoysa. Mən səsini eşitmədim bizim desəm bu gün. Bir də baxıram ki, link gəlibmiş, heç görmədim. Biraz başım qarışıq olur. Heyb yox, heyb yox. Onsuz da videonu yazırıq və videonun sonunda siz əvvələ baxa bilərsiniz. İndi bizdən nə istəyir Aynur xanım? Kompüter avadanlıqlarını amortizasiya hesablanır. Avadanlıqlar üzrə amortizasiya siyasətinə əsasən illik 11,1% olmaqla düz xətt metodu seçilmişdir. Biz baxırıq kompüter avadanlığımız nə qədər idi. Baxırıq avadanlıq hissəyə, görürük ki, 1000 manat bizim kompüter avadanlığımız var idi. Təminin də 11,1% 111 manat edər də, düzdür mü? Bəli, 111 bəli. Manata əsasən biz müqabilləşməni verməliyik. Sizin yadınızdadırmı ki, biz amortizasiyayla bağlı müqabilləşməni necə verirdik? Əvvəlki belə deyə məsələlərdə. Mən şey maddələrə baxıram. İndi 122.4 işçi bəli. Nədir? 122.4 elə düz buyurursunuz. Aktivlərin amortizasiyası 122.5-dir. 122.5 aktivlərin amortizasiyası. 122.5 amortizasiya məsrəfi. Amortizasiya məsrəfi kimi qeyd eləyəcək. 111. Və bu hissədə yazacağıq yığılmış amortizasiya. Tamam, müəllim, mən düzünü desəm, çox çətinlik çəkirəm bu məsələlərdə. Heç belə... Əvvəl birinci xərclər tutaq ki, hansısa məsələnin üstündə işləyirəm. Birinci xərclərdən başlayıram, axıra çatanda heç, yəni bugünlərdə çalışıram ki, şeydir, hələ ki, əvvəlki dərslərə qulaq asıram. Elə bil ki, sizdən bərabər çatmamışam bu şey. Narahat olmuyor, yeri gəlmiş yani. Yani bu məsələləri... Biraz dalda qalmışam sizdən. Yo, mən bu məsələləri... Mühasibliyi də oxumamışam. İndi biraz çətin gəlir mənə. Belə deyim də sizə, mən bu məsələləri sizə göndərəcəm, yəni biz işlədiyimiz məsələlərin hamısını göndərəcəm. Sadəcə videoya baxarsınız ki, o videoda necə müqabilləşmələr verir, onda sizə aydın olacaq. Yəni müqabilləşmələrin və yaxud da... Təkrar baxıram, məsələn, biz keçən ən rahat məsələlərdən başlayıram, təkrar baxıram hansı əməliyyatlar necə icra olunur deyə, amma indiki hal-hazırdakı dərs, məsələn, ilkin sınav balansı, mən heç yəni, tərtib eləyə bilməmişəm, ələ ki, o bir məsələlərində başlanğıclarını bu maddələr üzrə işləyirəm. Heç ömrümdə işləməmişəm bunun üstünə, ya görməmişəm, ya maddələri bilmirəm, yavaş-yavaş əzbərləyirəm. İndi istədiyim qədər də vaxt ayıra bilmirəm dərsə. Çalışın ayrım. Yəni, sizin xəbəriniz olsun deyə deyirəm ki, mən yəni ki, bu tutaq ki, Asiman bəydən, Aytən xanımdan çox geridəyəm mənim. Yo, indi siz necədir? Burada elə öyrənməyə oturmuşuq. Yəni, belə deyək də, öyrənməyə qoşulduruq. Əsas məsələ odur. Yəni, burada məsələ odur ki, biz imtihandan keçək. Yəni, peşkar müasibliyə... Əsas istəyimiz odur.
Peşəkar maaş sertifikatına. Bunun üçün de yani en asas mesele vaxtın ayrılmasıdır. Çalışın, indi ola bilər ki, müqabiləşməni verməyə bilərsiniz və s. vəlaxır, çətinliklə yara bilər. Amma vaxtınızı mütləq ayırın bu hissəyə ki, həm nəzəriyyə hissəsinə, həm məsələ hissəsinə. Mən demişəm bütün qrupa, indi bir də deyim ki, nəsə problem yaranarsa, hər hansısa bir, belə deyə, müqabiləşmədə, hər hansısa bir, belə deyə, ikili yazılışda, onunla siz müraciət edirsiniz şəxsi və mən sizə həmin o, belə deyə, aldığınız yerdə məsələ ilə bağlı hər hansı bir punktda qalmışsınızsa mən sizə təbii ki onun müqabiləşməsini göndərəcəm. Sadəcə məsələ ondan ibarətdir ki siz vaxta ayırın. Çalışın ki bu vaxta ayırın. Yəni mən indi Füzuli büdcə təşkilatını evə verəcəm inşallah. Yəni çalışacağım ki Laçınla Cəbrayla burada eləyək. Füzulini burada eləyəm. Füzulidə biraz qaranlıq məqamlar ola bilər. Məsələn, orada əvvələ qalıq var və s. vilaxır. İndi onu yenidirəm. Məndən yazıb soruşar ki, burada məsələn, mənim, burada nəyə səsəm? Biz buna müqabiləşmə verəkmi, verməyəmi, necə verməli, düz verdim, səhv verdim. Onları yəni çalışın ki, məndən soruşasınız ki, yəni qaranlıq məqamlar olmasın da ilişib qalmayasınız, belə gedəsiniz, yekunlaşdırasınız məsələni. Bu barədə narahat olmayın. Bir dənə problem odur ki, siz vaxt ayırın, çalışın, Aynur xanım. Bundan sonra yaxşı olur. Maddələri qarışdırıram çoxdan. Yəni, maddələrdə bir problem deyir. Ola bilər ki, siz amortizasiya məsrəfini deyirsiniz, mənim üçün yetərlidir. 122.5-13-dür ki, yəni sabah üçün sizdə proqram təminatı olarsa, proqram təminatında artıq bu kodlardan istifadə olunacaq. Əgər siz belə deyirsinizsə, ictimai sektorunu aparacaqsınız məsələsiniz. Aha. Deməli biz burada amortizasiya məsələsi 111-i buyurun. Qeyd elədik. Yığılmış amortizasiya isə 232 nömrəli hesabdır. Qeyd elədik 111 manat. İndi biz burada belə deyək, onu T hesablarda da göstərəcəyik. 4420 manatı azaldacağıq buradan və elədi 0 gördüyünüz kimi. Sonra gəlirik həmin hissəyə dövlət büdcəsinə ayrılmış vəsaitlər üzrə xərcləmələr və yaxud qeyri-birgə gəliri kimi də qeyd eləmək olar bunu. Qeyd eləyirik buradan dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə xərcləmələr. Biraz böyüdüm ki, qeyd eləyirəm bu hissədə nə qədər 4420 manat. Sonra gəlirəm bu hissəyə. Yazırı sərf edilmiş materiallar 122.1. Bu məsrəf bizdə T hesabda yox idi. Qeyd edirəm T hesabda 122.1 nömrəli hesab. Və nə qədərdir? 360 manat. 360 manatı mən bu hissəyə qeyd edirəm. Biraz böyüdürəm ki, sizə oxunaqlı olsun. Sonra keçirik dəftərxanı ləvazimatını 360 manat azaldırıq. Keçirik dəftərxanı ləvazimatını 360 manat azaldırıq T hissəsində. Sonra isə gəlirik amortizasiya məsrəfinə. Amortizasiya məsrəfim mənim olmuyor. Qeyd edirəm amortizasiya məsrəfim bu hissədə. 111 manat artırıram. Və yığılmış amortizasiyada eyni ilə aktiv hissədə olur. Sadəcə bu necə aktivdir? Əks aktiv hesabdır. Əks aktiv hesab olduğunu bu hissədə qeyd edirəm. Və 111 manat bura qeyd edirəm. Görürsünüz, mənfi 111 olaraq düşdü. Bəli, əks aktiv hesab olduğuna görə. Və bunu qeyd elədikdən sonra yoldaşlar, düzəliş olunmuş sınaq balansı qeyd eləməliyik. Burada bizdən tələb olunanlara bir düzəliş qeyd edirəm, artıq bitirdik. Və tələb olunanlar siyasında 4 tələb olunan belə deyək hissə var. Baş verən əməliyyatların çotuna aparmaq, ilkin sınaq balansı hazırlamaq ki, hazırladıq. Düzəliş qeydlərini etməli, düzəliş olunmuş sınaq balansını hazırlamaq. Aha, biz indi düzəliş olunmuş sınaq balansını hazırlayırıq. Düzəliş olunmuş sınaq balansı istifadə olunur ilkin sınaq balansından və düzəliş qeydlərindən. Qeyd edirəm ilkin sınaq balansında, ilkin sınaq balansında hansı maddələr ki var? 103, 121, 122 və əlavə olaraq bunları da əlavə eləyirəm aralarına, belə deyək, sıralamaya uyğun olaraq və düzəliş olunmuş sınaq balansı hazırlayıram. Deməli, bizdə var 122.1 və 121.1. 121.1 aydındır. Sadəcə bunun kredit hissəsində azalma baş verəcək. Əmək haqqı məsrəfi 122.4-dür, amma bizdə sərf edilmiş materiallar var 122.1. Deməli, bunlardan sonra bizdə sərf edilmiş materiallar üçüncü hissədə öz əksini tapacaq. Sonra gəlir 122.4,
122.4 əməkli məsrəfini qeyd edirəm. Sonra isə amortizasiya məsrəfi var burada 122.5. Bunu da qeyd eləmiş oluram. Sonradan isə 122.9-dur və bunlar qeyd olunur. 232-yə qədər. Bəli. Bu isə qeyd olunur. 231-i də qeyd edirəm. Və sonradan 232-ni isə bu hissədən götürüb, bəli, qeyd edəcəm. 232. Sonra da isə burada artıq 600 və 334 nömrəli hesablar var. Sadəcə bu hissələrə gəlib çıxıram və elə bu hissədə daxil qeyd edirəm. Sadəcə burada bir xətt düşdü. İstəyirəm o xətti. Məqsədli maliyyələşmə və sonda bir dənə qaldı bizə, dövlət bizə ayrılmış vəsaitlər üzrə xərclənmələr. Qeyd edirəm bu hissədə 621, yəni qeyri-birja gəliri kimi olacaq. İndi biz baxırıq bu hissəyə. Bizdə bankda bir dəyişiklik olmamışdı. Bankı qeyd edirəm 5000-ə 5000. Dəftərxana ləvazimatı 1200 idi. Amma azalma baş verdi gördüyünüz kimi dəftərxana ləvazimatından 360. Qeyd edirəm bu hissədən 360 manat azalma oldu, 840 oldu. Sonra gəlir əmək haqqı sərf edilmiş materiallar. Sərf edilmiş materiallar isə 360 olaraq qalır. Qeyd elədi 360. Sonra gəlir əmək haqqı məsrəfi. Əmək haqqı məsrəfinin nə qədər idi? 2000 idi, 2000 də qalır. Sonra amortizasiya məsrəfi 111 idi, qeyd elədik. Bu hissəni də saraldım. Sərf edilmiş materialları da qeyd elədim. Sonra gəlir kommunal məsrəf və rabitə məsrəfi. Kommunal məsrəf nə, rabitə məsrəfi və avadanlıqda bir məlumat yox idi. Yəni, düzəliş qeydləri verməmişik, sadəcə amortizasiyasına vermişik, qeyd elədik. Və sonradan gəlir artıq 232 nömrəli hesab. 232 nömrəli, bəli, 111 nömrəli, 111 manatdır. Bu hissəyə yox, bu hissəyə qeyd edirik 111 nömrəli, çünki kredit hissədədir. Sonra amma son qalığa mənfi ilə düşəcək. Bunu qeyd elədikdən sonra gəlir qısa müddətli kreditor borcuları. Qısa müddətli kreditor borcuları ilə əmək haqqı öhdəliyi, kommunal öhdəliyi, bunlarla bağlı heç bir belə deyək, düzəliş qeydlərimiz olmamışdır. Bu yüzden bu hissə sıfır olaraq qalır. Məqsədli maliyyələşmələrdə isə olmuşdu. Məqsədli maliyyələşmənin mənim 5000 idi, 580 idi və gördüyünüz azalma olub, bəli. Elə 5000 yəni sıfırladıq məqsədli maliyyələşmə öhdəliyini. Yerdə qal dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə o da 4420 manatdır. Onu da artırırıq və gördüyünüz kimi 18111 manat bizim dövriyyəmiz oldu. 4420 manat isə dəyişmədi düzəliş qeydlərindən sonra. İndi isə gəlirik köməkçi hesabların bağlanmasına. Köməkçi hesabların bağlanması məsrəflərlə bağlıdır. Onun müxabirləşməsini Asiman müəllim, siz deyin zəhmət olmasa, necə müxabirləşmə olar? Deməli, məsrəflərin xərcə silinməsidir, müəllim. Bu köməkçi hesabların bağlanması. İlk növbədə məsrəfləri xərcə silin. İlk növbədə məsrəfləri xərcə silmək üçün biz baxırıq burada bizim hansı məsrəflərimiz var sırayla. Bəli. Məsələn, əmək haqqı məsrəfi. Bu hissəni bana mən sizin üçün, Sarab, onda işarə eləyirəm, rahat olsun. Bəli. Sərf edilmiş materiallar. Deməli, bizim dəftərxana ləvazimatımız 360 manat sərf olunub, yəni məsrəf olunub. Aha. Bunu xərcə silmək üçün biz, deməli, bizcə deyək. Biz ümumi verəcəyik. Yeri gəlmişin, Asiman müəllim, onu deyim. Yəni, biz ümumi yazacaq məsrəflər. Onların içində nələr daxilindir, mən burada qeyd edirəm. 700 nömrəli hesablar, deməli, xərcə siləcəyik bunlar. Xərcə. Xərcə silmə hansı hesabda öz əksini tapır? Xərc maddəsi. Xərc maddəsi 711, 13, 33 və... 33. Yəni, siz görürsünüz mü orada? Deməli, görə bilirsiniz mi daha doğrusu? Yeni hesablar planı əgər qarşınızdadırsa, qeyri-büjə üzrə xərclər, qeyri-büjə üzrə xərclər göstərmiş xidmətlərin dəyərində qeyd olunur. Deməli, qeyri-büjə üzrə göstər xərclər birca var və qeyri-birca var. Deməli, 733 nömrəli hesabdır bu. Bəli, göstərilmiş xidmətlərin dəyəri yazacaq. 733 xidmətlərin dəyəri. 733 nömrəli hesab. Burada isə yazacaq sadəcə məsrəflər.
Məsrəflərim nələr daxildir? İndi biz bunun mürtəzi şəklində ayrı edə bilərik. Biz burada belə deyək, vaxt çox getməsin deyə ümumi məsrəflər yazdıq. Amma siz belə deyək, praktikada, bəli, praktikada siz dəftərxananı, əmək haqqını, amortizasiyanı, kommunalı, rabitəni ayrı-ayrı belə deyək, müqabiləşməsini verə də bilərsiniz. Onda 122-ləri toplayaq da məndə belə çıxır. Aha, bəli. Ya da belə deyək, bir böyük bir mürəkkəb müqabiləşmə verə bilərsiniz. Bu məsrəfləri qeyd edirsiniz, bir dənə sonunda yazırsınız, göstərmiş olmalı. Parçalanmaqlı. Bəli. Deməli, dəftərxana. 360, o da 2000, o da 111 və 150 və 70, 220. Cəmisi 2691 manat mənim. Əla. Amortizasiya, kommunal və rabitə. Qeyd elədik. Yazırıq 122 nömrəli hesab. 2691. Mənim biz bunu qeyd edirik T hesablarda da. Göstərmiş xidmətlərin dəyəri xərc isə də bu hissəyə qeyd edirik göstərmiş xidmətlərin dəyəri 2691. 2691 hissəni neynirik? Artırırıq. İki növbədə. Çünki debet hissədədir. 2691. Aha, indi məsrəfləri isə bir-bir azaldacaq T hesablarda. Bir-bir azaldacaq. Yəni 111, 360, 150, 2000 və 70. 70, bəli. 150 və 2000. 2000. Və sonradan da ləvazimatın özü gəlir. Bağladım, bəli, azaldıq. Bağladıq, bəli. Bəli. İndi köməkçi hesablarda xərc ümumi mənfəətə, gəlir ümumi mənfəətə, ümumi mənfəət bölüşülməmiş mənfəətə, bölüşülməmiş mənfəətə sinir ehtiyat kapitalına. Deməli biz burada nə edəcəyik? Yazırıq necə bir hesab müqabilləşmə. Aytan xanım, siz deyin zəhmət olmasa. Biz nə eləmək istəyirik? Biz istəyirik ki, xərci ümumi mənfəətə silək. Xərcimiz göstərmiş xidmətlərin dəyəridir. 2691. Bəli. 2691-i ümumi mənfəətə silək, bölüşdürmək. 800 nömrəli hesablar. Bəli, 801 nömrəli hesabları silmək lazımdır. Demək, 122. Ya. Göstərmiş xidmətlərin dəyərini. Baxın, bu hissədə artırmısınız. Aydındır mı? Azaltmalıyıq. Yəni sıfırlamalı. Göstərmiş xidmətlərin dəyəri və yaxud xərclər olsun, sizin gəlirlər olsun, onu biz sıfırlamalıyıq və verməliyik ümumi mənfəətin nəzdində, belə deyək. Yazırıq bu hissədə ümumi mənfəət. Yəni ümumi mənfəətim pasiv hesab olduğuna görə mən debetdə qeyd edirəm, yəni azaldıram. 2691. Sonradan mən gəlir hissəsində isə nə edirəm? Yazıram gəlirlər. Gəlirlərimə nələr daxildir? Sadəcə var dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə xərcləmələr. Bunu qeyd edirəm bu hissəyə. Burada isə ümumi mənfəətimi artırıram. Nə qədər sual yaranır? 4420 manat. Çünki gəlirdən söhbət gedir. 4420 manat. Aha, artırıram. Sonradan biz ümumi mənfəəti silirik bölüşdürülməmiş mənfəətə. Ümumi mənfəətimizi azaldarıq və onun əvəzində bölüşdürülməmiş mənfəət və yaxud zərər qeyd olunur. 541 nömrəli hesabdır. Qeyd edəyəlik. Bu göstərim, köməkçi hesabların bağlanması əsas bunlardan asılıdır. İndi birinə müqabiləşməsini verəcəm. 4420 manatdan çıxanda 2691-i eləyən nə qədər? 1729 manat. Deməli, 1729 manatı qeyd edirəm bura. Düzdürmü? Sonradan nəhayət bölüşdürülməmiş mənfəəti sıfırlayaram. Yəni azaltdım. Bəli, ataram ehtiyat kapitalına. Ehtiyat kapitalı. O da 535-dir, bəli. 1729 manat qeyd edir.
Deməli, burada əsas məsələ artıq 1729 manatdan gedəcək sonda. Və qeyd elədi 1729 manat. Biz bunu köməkçi hesabları belə bağladıq. Köməkçi hesablarda mən sizin üçün bunları rəyinləyəcəm. Bu ayrıdır. Bunlar isə ayrıdır. Yəni köməkçi hesablar əsas bunlardır bağlanmasından söhbət gedirsə. Amma sırf bir hesab var ki, belə deyək, məsrəflərin xərcə silinməsi, o da köməkçi hesablarda qeyd olunur. Yəni Maliyyə Nazirliyinin 13 nömrəli kollegial qərarı var. Yer gəlmişkən bu hissədə baxın bu 13 nömrəli qərardır. Qarı baxsaz bir dəqiqə mən bunu paylaşım sizinlə. 13 nömrəli qərardır. Bax bu 13 nömrəli qərar ictimai sektor üzrə, ictimai sektor üzrə mühasibə sonu beynəlxalq standartlarına əsasən mühasibə sonunun aparılması qaydalarının təsdiq edilməsi barədə belə deyə bir qərar hazırlanıb və bu qərar da təbii ki ictimai sektor üçün mühasibə sonunun beynəlxalq standartlarına mühasibə aparılması qaydaları necə olmalıdır? Yəni bu qaydalarla burada vaxtınız olarsa işte və s. Çalışın, hə, oxuyun bu qərarı. 13 nömrəli qərar. Maliyyə Nazirliyinin 13 nömrəli kollegial qərarı. Aha. Keçirik bu hissəyə. Bu hissədə keçirik bu hissəyə. Bu hissədə artıq köməkçi hesabları bağladıqdan sonra biz onu belə deyək. Müəllim əzəli göstərdi zəhmət. Hə, bir dəqiqə, bir dəqiqə. Köməkçi hesabları bağladıqdan sonra biz artıq bunu T hesablarda da bağlamalıyıq. Yəni göstərmiş xidmətlərin dəyəri 2691 manat artıbsa və mən göstərmiş xidmətlərin dəyərini eyni məbləğ qədər də azaldıram. Qeyd edirəm 2691 manat eləyəcək 0. Dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə xərcləmələri də azaldıram 4420 manat və bunun əvəzində məndə məsrəflər də eyni ilə azaldı. Bir gəlmişkən, ümumi mənfəət hesabı formalaşır. Ümumi mənfəət hesabı bir gəlmişkən, kapital hesabı hesab olunur. Hesabında qeyd olunur. Yəni, 801 olsa da, sonra onu kapitalda qeyd edirlər. Yəni, sonunda kapitalda öz əksini tapır. O da öz əksini necə tapacaq? Yəni, orada baxırıq, ümumi mənfəətim 2691 manat azalıb və 4420 manat da artıb. Və eləcə də 1729 manatda azalıb. Deməli, bunların cəmi verməlidir 4420. Qeyd edirəm 4420 manat. 20 manat o elədi 0. Sonradan ümumi mənfəətdən sonra gəlir bizdə nə? Gəlir bizdə, deməli, bölüşdürülməmiş mənfəət və ehtiyat kapitalı. Qeyd edirəm bölüşdürülməmiş mənfəət. Bu hissədə, kapital hissədə. Qeyd elədim. 1729 manatı həm artırıram, həm də azaldıram. Çünki sonradan o ehtiyat kapitalına silinib. O da sıfırlanır gördüyünüz kimi. Sonda qalır ehtiyat kapitalı. Ehtiyat kapitalı 535. Ehtiyat kapitalı. Və nə qədər qeyd edelim? 1729 manat. Bunu da qeyd elədikdən sonra artıq T hesablarla biz işimizi yekunlaşdırıb və gəlirik son sınaq balansına. Son sınaq balansı hazırlanıb, düzəliş olunmuş sınaq balansı və üzərinə gəlinsin köməkçi hesablarının bağlanması. Köməkçi hesablarının bağlanmasında 122 nömrəli hesablar istifadə olunur. Yəni biz bu 122 nömrəli hesabları bağlayacaq. Yəni, bunların hamısını bir-bir qarşısında sıfırlayacaq ki, bu hissədə sıfır qeyd olunsun. Sıfırlamaq lazım. Çünki sonda xərcə silinib. Necə eləyirik bunu? Gəlirik bu hissəyə və bizdə burada ancaq 122-dir və sonda 100, 121, 122, sonra 230, 301, 300, 300, 334-dən sonra artıq gələcək 400-lər yoxdur deyə 500-lər. Bu hissələrdən istifadə olunacaq. Deməli, biz bu hissəyə kimi götürürük, qeyd edirik. Bu hissədə yalnız bu hissələri biz sıfırlayacaq. Qalan heç bir şeydə dəyişiklik eləmirik. Götürürük bu hissəni.
bu məsələləri belə deyə eləyəndə bu çox vaxt afarası məsələlərdir. Yəni ola bilər ki bu imtahana düşsün. İmtahanda yəni çalışın qısa belə deyək istifadə edin, onu götürün, kopya eləyin. Əgər Excel yoxdur da orada Excel olsaydı məsələn daha rahat olardı vaxt baxımından. Amma həmdən yazmaq olursa çalışın bir belə deyək cədvəl kimi, bir qrafik kimi nəsə düzəldin onun üzərində işləyin və çalışın ki tez-tez işləməyə öyrəşəsiniz. Ən əsas məsələlərdən biri budur. Ki biz yaxşı məsələn belə deyim ki yəni yaxşı müsbət belə deyək 50 baldan yuxarı bal almaq istəyirsinizsə və vəsait baxımından da çalışın bu vəsaitlə də məhdudlaşmayın, yekunlaşmayın. Yəni gedin dərs vəsaiti var, təzə buraxılıb. Düzdür 7 manatdır mən səhv eləmirəmsə. Gedib oradan məsələn kitab yerlərində satırlar və yaxud da ki belə dəftər yerlərində satırlar. Orada DİM buraxıb onu, Dövlət İmtahan Mərkəzi buraxıb. Yəni hansı suallara daha çox üstünlük veriləcək və nələrdən düşmə ehtimalı var və s. və axır. Oradan da siz maraqlanıb ala bilərsiniz. Qeyd elədi bu hissələri sıfırladıq gördüyünüz kimi. Dəftərxana ləvazimatım 840 manat qaldı və yığılmış amortizasiyamda mənfi 111 olaraq hələ də qalıb. Sadəcə burada 1000 manatını qeyd eləmirəm, çünki bu avadanlıq. Məsrəf hissələrinin hamısını qeyd elədim. 1000 manatı burada öz əksini tapır. İndi gəlir ki, biz 500-lər olan hissəyə bölüşdürməmiş mənfəəti seçirik. Köşdürmə mənfəəti qeyd edirik bu hissəyə. Sonradan ehtiyat kapitalını seçirik və ehtiyat kapitalını da qeyd edirik bu hissədə. Deməli, bölüşdürməmiş mənfəəti 1729, 1729 azaldı, sıfırlandı və ehtiyat kapitalı da 1729 manat qədər artdı. Qeyd edirəm 1729. Gördünüz kimi... 621 basma mənim. Hə, 621. 621 nömrəli hesaba baxsaq, 500-dən hələ indi bitirdik. Sonra gəlir 600 nömrəli hesablara. Dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə belə deyək, xərcləmələr qeyd edirik bu hissədə və gəlirik bu hissədə. Gördüyünüz kimi hələ verir. Yəni 1729-a və bizim balansımız bozulmuyor. Dövlət büdcəsindən ayrılmış vəsaitlər 621-dir. Deməli burada gördüyünüz kimi 4420 manatın debet hissəsi boş idi. Artıq bir hissədə debet hissəsi dolduğuna görə biz bunu da sıfırlamalıyıq. 4420, 4420, sıfır qeyd olundu. Sonra keçirik 700 nömrəli hesablara. Göstərilmiş xidmətlərin dəyəri. Göstərilmiş xidmətlərin dəyəri hissəsində qeyd edirik bu hissədə. 2691 artmışdı. 2691 isə azaldı gördüyünüz kimi. Yəni bu da 0 olacaq. 0. Sonra baxırıq nəyə? Sonra baxırıq sonda 801 nömrəli hesaba. 801 nömrəli hesabı da qeyd edirik bu hissədə. Və nə qədər idi orada? 4420, 4420. Aha. Deməli, gördüyünüz kimi 31371 manat dövrü olsa da, sadəcə son qalıq görün nə qədər azdır? 1729 manat pul edir son qalıq olaraq. Onun avadanlığı 1000 manat, mənfi 111 manat, onun yığılmış amortizasiyadırsa, 1729 manat isə sonda ehtiyat kapitalı olacaqdır. Sonra bizdən nə istəyir? Üçüncü punktda məsrəfləri xərc kimi tanımaq və xərc kimi tanımaq və bütün köməkçi hesabların bağlanması, son sınaq balansını hazırlamaq ki, bunu da elədik. Sonda nəticə olaraq dekabrın 31-2023 tarixində maliyyə vəziyyətə forma 1, forma 2 və forma 3-ü hazırlamağımızı bizdən tələb edir. Ona görə də gəlirik, biz forma 1-i hazırlamaq. Forma 1 maliyyə vəziyyəti haqqında hesabatdır bu hissədə. Vəziyyət haqqında hesabat, yəni balans hesabatıdır. Balans hesabatı hazırlanır son qalıq və son dövrüyə qalıq cədvəlinin son qalıq əsasən, yəni bu hissəyə baxılır. Bu hissəyə baxılır. Deməli, məndə burada nə qalıb? 840 manat 121 nömrəli hesabdır. Yəni, onun ilk iki rəqəmini götürür. 12 nömrəli hesab. 12 nömrəli hesab nə qeyd olunur? Bu hissədə ehtiyatlar bölməsidir. Gördüyünüz kimi 12 nömrəli hesab. Qeyd edirik bu hissəyə 840 manat.
Sonra bizden ne var? Avadanlıq var. 231 ve 232'de bizim yığılmış amortizasiyamız var. Biz burada ayrı-ayrı yazmıyoruz. 231'den 232'ni çıxırıq. Yəni 1000 manatdan 111 manatı çıxanda nə qədər eləyir? 889 manatda səhv eləmirəmsə. 889 manat. Qeyd edirəm 23 nömrəli hesabın qarşısında 889 manat. Gördüyünüz kimi mənim aktivim verdi 1729 manat ki, burada da öz əksini tapıb baxın 1729 manat aktiv hissədə. Sadəcə ehtiyat deməli kredit hissədə isə və yaxud passiv hissədə isə sadəcə ehtiyat kartlarla bağlı bir məbləğ var 1729 manat. Qeyd edirəm bu hissəyə 1729 manat ehtiyat, kapital ehtiyatları 535 nömrəli hesabdır. İlk iki rəqəm 53-dür və qeyd edirəm 1729 manat. Deməli, mənim cəmi xalis aktiv öhdəlimin cəmi ilə cəmi aktivin bir-birinə bərabərdir. 1729-1729. Keçirəm maliyyə fəaliyyəti nəticələri haqqında hesabı da forma 2-yə. Forma 2-yə keçəndə biz gəlirə və xərcə baxacağıq. Gəlirə xərcə baxanda bura məsrəflər də daxildir. İlk növbədə gəlirlərlə bağlı məlumat istəyir bizdən. Baxırıq gəlirlərə. 600 nömrəli hesabı. Bəli. 600 nömrə buradan da baxa bilərik. T hesablardan gəlir. Və son sınaq balansından da baxa bilərik. 4420 manat. Burada T hesabda siz yeri gəlmişkən görə bilərsiniz ki, yəni azalıb, artıb və s. Bu balans hesabatı üçün lazımdır ki, sonunda sıfırlansın. Amma ümumi olaraq mənim geri-birci əməliyyatlarından gəlirim 4420 manat olub. Üç növbədə onu deyim. Sonra keçirik, başqa bizdə gəlirlər olmayıb. Birca, sar gəlir və s. və daxil olmayıb. Keçirik cəmi gəlirəm 4420 və keçirik xərclər hissəsinə. Xərclər hissəsində bitməmiş istehsal və hazır məhsul ehtiyatlarındakı azalmalarla bağlı bir məlumat yoxdur. Çünki biz istehsal belə deyək, təşkilatı deyilik. Sərf edilmiş materialların dəyəri isə var. Sərf edilmiş materialların dəyəri isə baxır nə istəyək? 122.1, bəli, 360 manat bizdə sərf edilmiş material olub. Qeyd edirik bu hissədə 360 manat. Əmək haqqı və əmək haqqlarına görə ayırmalar. Siz bunu buradan da görə bilərsiniz. Mən sizə bunu belə deyim, işarəliyim. Sən rahat olsun. Keçirik əmək haqqı məsrəfinə. 2000 manat qeyd olunub. Və amortizasiya məsrəfi isə arxasında 111 manatdır. Deməli, qeyd edirəm. 2000 manat əmək haqqı ayırmalar və 111 manat da amortizasiya xərcləri qeyd olundu. Sonra keçirik digər hissəyə. Sair əməliyyat xərcləri. Yoldaşlar, sair əməliyyat xərcləri həmişə 122.9 nömrəli hesablar olur. Yəni siz bunların cəmini bir yerdə yazacaqsınız. 220, 150 və 70. Gəldik burada 220 manat. Hətta 2691. Gördünüz kimi 2691 bizdə xərc olmuşdu bayaq. Və 4420 manatda gəlirimiz olmuşdu. Ümumi mənfəətimiz 1729 manat. Və sonunda bu da öz əksini tapır mənfəətdə və bu hissədə isə mənfəətə qeyd eləmək olarsa, zəmini mən burada düşdürüb etmişəm. Birə qeyd eləyim. Burada o cəmləməsin. Ümumi mənfəət qeyd olunub deyə mən düşürəm ki, mənfəət yazmaya ehtiyac yoxdur. Çünki ümumi mənfəət artıq var. Ümumi mənfəət 1729 və xalis mənfəət də 1729-dur. Təbii ki, burada mənfəət vergisi də olur ki, onun 1729 manatın belə deyək. 20%. 20%-ın bəli qeyd edirik. Eləyir. Üstədə qeyd elədim. 345 manat üstündə. Bəli. 345 manat 80 qəpik və bu məbləğdən də biz sıxırıq. Bəli. Məbləğdən də sıxırıq. 345 manat 80 qəpiyi. Eləyir 1383 manat 20 qəpiyi. Deməli, 1383 manat sizin xalis mənfəətiniz olacaqdır. Keçirik xalis aktivlərdə və kapitalda dəyişikliklər.
Yəni burada biz mən bunu belə deyək, nümunə kimi göstərdim mənfəət vericisini. Çünki biz burada əslində 1729 manat olmalıdır. Niyə? Çünki biz burada kapital ehtiyatında 1729 manat qeyd eləmişik. Əgər elə biz 1383 manat 20 qəpik edəcəksə, gərək həmin 1729 manatında belə deyək, ona müqabilləşmə verərdik. Müqabilləşməni necə verərdik? Verərdik ki, məsələn, mənfəət vergisi ilə bağlı vergi öhdəliyini biz artırardıq. Vergi öhdəliyini artırardıq. Yəni bu da belə deyək, əmək haqqı xərci, yəni əmək haqqı məsləhəti və vergi öhdəliyi kimi artırmaq olardı. Və yaxud da ki, yəni əmək haqqı ilə bağlı yox, ola bilər ki, əmək haqqı ilə başqa da sizin deyək ki, dövlət müəssisəsində işləyirsinizsə, dövlət müəssisəsində əsas dövlət büdcəsindən ayrılmış vəsaitlər üzrə xərcləmələr olur. Ola bilər ki, hansısa bir məsrəf olar, onu da belə deyək, sair məsrəf olaraq qeyd edərsiniz və vergi öhdəliyinizi artıra bilərsiniz. Mən burada yenə deyirəm, bunu nümunə kimi yazdım, amma mənfəət əgər belə deyək, gəlir qazanırsa dövlət müəssisəsi, çox belə deyək, dövlət müəssisəsi xidmət sektoru olduğuna görə onlar gəliri olmur. Onların yəni mənfəəti olmur deyə, onlar sadəcə xərcləri olur. Buna görə onlar mənfəət vergisini verəndə sıfır yox, mənfi çıxarırlar. Sıfır vermə, belə deyək, sonradan onlar kommunal vergisi olmalar gəlir. Buna görə sıfır vermələr düz deyil. Mən bunun bir nümunə kimi yazdım. Təbii ki, mən bunu qeyd edəməyim ki, sizə bir başqanın yaratması 1729 manat olaraq qalsın. Çünki bunun həmin o maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatın nəticəsi özünü burada tapmalıdır, kapital ehtiyatlarında. Kapital ehtiyatlarında qeyd olmalıdır ki, eyni məbləğ versin. Keçirik üçüncü kapitalda dəyişiklər haqqında hesabıda. Kapitalda dəyişiklər haqqında hesabat keçən dərsdən də məlumdur ki, bu uzun hesabdır. Əvvəlki hesabat dövrü var, səhvlər var və s. və daxil. Əvvəlki hesabat dövrü ilə bağlı məsələlər var. Burada sonda cari mənfəət vergisi ilə bağlı, cari belə deyim, kapital maddələri arasında köçürmələr və s. və daxil cari dövrə əhatə eləyir deyə biz bunun bu hissədə qeyd eləyəcəyik. Bu hissədə biz nəyə qeyd eləyəcəyim? Mən bu hissəni dondurum ki, sizə daha da aydın olsun. Yox, bu hissə donmadı. Bir dəqiqə. Deməli, burada mən nə eləmək istəyirəm? Mən istəyirəm ki, bu hissəni belə deyək. Yox. Hissəni doldurdum və sizə daha yaxşı olsun ki, nə yazılmalıdır burada. Gəlir digər ehtiyata. Bizdən istifadə olunur digər ehtiyat və bölüşdürülmə mənfəət. Mənim bölüşdürülməmiş mənfəətim kapitalın maddələr arasında köçürmələrdə nə olub? Azalıb və yerini verib ehtiyat, digər ehtiyatı 1729. Və burada da olacaq mənfi 1729. Kapitalın maddələr arasında dəyişikliklər fərqlidir. Hesabat dövrü üzrə mənfəət olub 1729 manat. Düzdürmü? Amma hesabat dövrü üzrə xalis aktivlərdə dəyişikliklər isə bu hissədə öz əksini tapacaq 1729 və nəticə olaraq da hesabat dövrünün sonunda qalıqdan bunların cəmidir. Yəni, ki, ilə kapitalın hesabat dövrü üzrə mənfəət, mən hesabat dövrü üzrə xalis mənfəətin cəmidir. O da olacaq 1729 manat. Avtosum. 1729 manat. Kapitalın maddələr arasında dəyişiklik müəyyən qədər biraz fərqlidir və çətin görsənə bilər. Amma sizdə hansı belə deyək ki, hesablar iştirak edirsə, nizam nə ola bilər, qanunverici ola bilər, məzənnə fərqləri üzrə gəlir ola bilər. Bir dəqiqə bunu düzəldim. Ehtiyat ola bilər, yenidən qiymətləndirmə, geri çıxılan kapital və ya alınan kapital, emisiya gəlir və s. Yəni, burada hansı nələr baş verirsə, nə olubsa sizin kapitalın maddələr arasında dəyişilmələrdə onları öz müvafiq sütunlarına qeyd etməyiniz lazımdır. Dövlət büdcəsindən əsas istifadə olunur digər ehtiyat və bölüşdürmə mənfəət və lazım gələndə nizamnamə üzrə ehtiyatdan da qeyd olunur. Ona görə də bu hissədə, yəni 9-11 ən çox istifadə olunan belə deyə, bölmələrdir. Bu hissədə isə hüquqi baxsaq, hüquqda isə görərik ki,
əvvəlki hesabat dövrü ilə bağlı məlumatlardır və cari hesabat dövrü üzrə məlumatlar. Yəni həm əvvəlki, həm cari hesabat dövrlərinin bir belə hesabatda qeyd olunub. Əsas istifadə olunub bu hissə, yəni cari ilə bağlı. Amma təbii ki, çox vaxt bu hissələrə sıfırlar qeyd olunur. Nəyə görə? Çünki əvvəlki hesabat dövründə hər hansısa bir investisiya, xarici ölkə, xaric aktiv, kapital maddələri arasında hesabat dövrü və s. belaxır, bunlar belə deyə, bir dəyişik olmayıbsa, yəni sıfırlanıbsa, sonra yekun olaraq ki, dövlət büdcəsində belədir. Sonra sıfırlanır, verilir, belə deyə, qalan məbləğ dövlətə. Əsas istifadə olunur burada. Bölüşdürməmiş mənfəətim nə qədər olub cari dövrü üçün, digər ehtiyatım nə qədər olub və yekunda nə qədər qalıb. 1729 manatda gördüyünüz kimi hər üç hesabda öz əksini tapdı. Hesabda öz əksini tapdı. Burada mən bunu qeyd eləməyim. 1729, 1729. Hər üç hesabda isə deməli var. Deməli, bizim belə deyək, çoxumuz düzgündür. Cəbrayıl büdcə təşkilatında istəyirsiniz eləyək. Yəni, harada, yarıda qalarıqsa, yəni, təbii ki, saat gec olarsa, mən bunun yarısını da evə verərəm. Olar mı? Olar, əlbəttə. Olar. Ha, indi biz başlayırıq. Aytan xanım, siz oxuyun zəhmət olmasa. Aha, Cəbrayıl büdcə təşkilatı. Yeni fəaliyyətə başlayan Cəbrayıl büdcə təşkilatının ilin, necə oxuyayım, bilmirəm, birinci ay ərzində aşağıdakı əməliyyatlar baş vermişdir. 12-si birinci ay, 13-cü il tarixində 100 min azın dəyərində maliyyələşmə açılmışdır. Demək, maliyyələşməni açın ilk növbədə. 103 pul vəsaitləri debetdə 100 min. Bank hesabı gəlin qeyd eləyək. Bank hesabı 103, 100 min, aha. 330 məqsədli maliyyələşmələr və daxil olmalar kreditdə 100 min. Gəlin bu hissədən götürün, vaxtımız yediməsin. Məqsədli maliyyələşmələr və daxil olmalar. 100 min. Və biz bunu belə deyək, T hesabda da qeyd eləyirik. Məqsədli maliyyələşmələr və daxil olmalar və mənim bank hesabım 100 min. Aha, davam edirik. Sonra 14.01.13-cü il tarixində 30 min azın dəyərində xidmətlərin göstərilməsi üzrə büdcədən kənar vəsait birjə gəliri daxil olur. Aha. 103 bank hesabı artır 30 min debitdə. Aha. Eyni zamanda birjə gəlirim də kreditdə artır. Birjə gəlirim 611.2. 611.2 olsun. İndi burada bir məsələ var ki, biz bank hesabını da ayırmalıyıq. Yəni, nöqtə 2-də biz bilməliyik ki, bank hesabı 2-dir. Bir dövlət pulunu ayırırıq. Bir var dövlətin verdiyi pul, bizim bir də var öz qazandığımız pul. 30 min manat. Qeyd edirik bunu T hesablarda da. 30 min manat və bir işə gəlir. Sonra davam edirik. Zəhmət olmasa. 2013-cü il tarixində büdcədən kənar açılan puldan 15 min azın qabaqcadan kitab çapı üçün ödənilir. Aha. Qabaqcadan ödənilir. Avans kimi elə mi götürməliyik biz onu? Yox, qabaqcadan ödənilir. Yəni, siz düşünün, 17 yanvar kimində büdcədən yatsan puldan 15 min azın qabaqcadan kitab çapı üçün ödənilir. Nə olar? Bəli, siz düz deyirsiniz. Qabaqcadan ödəniləndə nə baş verir? Qabaqcadan verilmiş avans yoxsa? Verilmiş avans.
Bəli, verilmiş avans. Verilmiş avansın kim, kolun kim deyər mənə hesab nömrəsin? 143. 143-dür. Bəli, 143. Qeyd edirik deməli Aytan xanım. Verilmiş avansın artıq. Aha. Nə qədər? 15 min. 143. 15 min. Bəli. Bir sual verim sizə. Buyurun. Burada bu biraz çaşdırıcı alındı. Deməli büdcədən kənar atsan pulun 150 min 15 min manatı kitab çapı üçün ödənilir. Bunu qabaq deməli biz gələcək dövrün xərci kimi də götürə bilərik, avans kimi də. Ya necə? Yo yo. Elə avans kimi götürürük. Gələcək dövrün xərci, gələcək dövrün xərci və yaxud gəlir. Gəlir heç öhdəli hesabdır. Amma xərci 2-3 qat olanda biz onu xərci götürürük. Biz onu götürməliyik verilmiş avans bəli. Amma kredit hissəsində yazacaq bank hesabı 103.2. Çünki pul oradan çıxdı. Qeyd edirik, verilmiş avans hissəsində T hesabda deməli 15 min artdı. Və bu hissədə isə 15 min azaldı. Növbətini oxuyun zəhmət olmasa. 21.01.13. il tarixində kitablar təhvil alınır. Aha. Alınır, demək ki, 121 nömrəli hesab artır, mal materialım artır, elə mi? Burada yine bir məsələ var ki, yer gəlmişkən, nə deyim sizə? Bu kitablarla bağlı, kitab çapı üçün fikir verin bir dərə zəhmət olmasa, yəni bütün qrup olaraq 15 min manat məsələxəcə 15 min manat bu verirsə, deməli, bu təkdə 1-2 kitabdan getmir. Bu adam, belə deyək, kitabxana bir fondu yaradır. Kitabxana fondu yaradırsa, bu 15 manat qabaqcadan kitab çapı üçün verirsə, onda demək olar ki, bu olacaq mal material yox. Təbii ki, mal material da ata bilərsə, amma ən uyğun variant olar 251 nömrəli hesab var, 251 kitabxana fondu. Biz bunu gəlin o hissəyə qeyd edək, kitabxana fondu. Fondum artır 15 min. Aha. Uje keçik. 15 min. Və mənim nəyim azalar? Əvvəlcədən verdiyiniz avans, verilmiş avansınızı azaldarsınız. Çünki bu, belə deyək ki, bir vasitəsi hesabdır. Sir olsun, sir gəzək dövrün xərci olsun. Bunlar vasitəsi hesab olunur, belə deyək. 15 min manat. Qeyd elədik kitabxana fondunu biz T hesabda 15 min manat debet hissəsində artırırıq. Və eləcə də neynirik, verilmiş avansımızı da 15 min manat azaldırıq. Növbətini oxuyun zəhmət olmasa. 22.01.13. il tarixində təşkilat 2 nəfər işçisinə 5 min azın ödəyərək Budapeştə ezamiyyəyə göndərir. Aha. Ödəyir artıq bunu ödəyirsə. Pul vəsaitim azalır da. Bəli. Pul vəsaitiniz azaldı 5 min. Və bu hissədə də qeyd edirəm 5103. İzamiyyəyə göndərər deyəndə təhtəli hesab şəxs necə? Bəli, bəli, tamamilə doğrudur. Yazırıq təhtəli hesab, məbləğlər. 144 məncə. 144, bəli, 5000 manat qeyd olunur. Siz bunu sonradan hesaba təqdim olunandan sonra siz onu izamiyyə məsrəfini atırsınız. Valla sonunda da belə deyək, məsələn xərc kimi tanıyacaqsınız. Təhtəli hesab məbləğlər 144 qeyd elədik. Bu hissədə 5000 manat. Digər hissədə isə qeyd eləmişdim. Sonra keçirin növbətisi. Oxuyun zəhmət olmasa. 24.01.13. il tarixində 22 min azın dəyərində nəqliyyat vasitəsi alınır və istismara verilir. 231 nömrəli hesabım artır mənim. Bəli, nəqliyyat vasitəsi. 231 neçədir o? Yazıda deyil. 4. Bəli, bəli. 231.4. Artır 22 min. Və mənim nəyim azalır? Bu vəsaitim azalır. Bank hesabım azalır. Bəli, 22 min manat. Nəqliyyat vasitəmi mən artırıram T hesabda. Və mən bu hissədə isə 22 min azaldıram. Düzgündür. Aha, davam edirsiniz? Evet.
25.01.13. yıl tarixində 400 azın dəyərində kommunal xərc ödənilir. Ha, indi ilk növbədə bu ödənilir deyirsə, birinci öhdəliyi yaradın, sonra ödəyir. Yaxşı. Kommunal məsrəf. Bəli, kommunal məsrəf. 122.9. 122.9. Aha. Aha, nə qədər idi? 400 azın. Aha. Kommunal öhdəlik də 309.1, eləmi? Kommunal öhdəlik də 309-dur, bəli. 400 manat. Deməli, mən burada kommunal məsrəfi T-hesabda qeyd edirəm. 309, 400 manat. Sonradan kommunal öhdəlik olan 309-u da qeyd edirəm öhdəlik hissəsində. Sonra öhdəliyim azalacaq 200 manat, ödənilib çünki. Bəli, 400 manatı azaltdım elə burdaca yerindəcə. Bank hesabımda azalacaq 400 manat. Bank hesabımızda azalacaq. Kommunal öhdəliyi azaltdım, bank hesabımı azaltdım. Deməli 400 manat. Sonra oxuyun zəhmət olmasa. 21.01.13. yıl tarixində 1500 azın dəyərində dəftərxana malları alınır. 120 nömrəli hesabımız adətdə 1500, 103 nömrəli azalır, kreditdə 1500. Ha, yazırıq dəftərxana ləvazimatı, düzdürmü? Tamam, 121.4.1. Bəli. Nə qədər alınır deyir? 1500. Mənim nəyim azalır? Bank hesabımız, düzdürmü? Bank hesabımız alır 1500 manat. Və qeyd edirik, bank hesabımda 1500 manat azalır. Və mənim dəftərxana ləvazimatım 1500 manat artır. Deməli, bu hissədə görürük ki, bizdə cəmi xərcləmə 28.900 manat. Davam edin, zəhmət olmasa oxuyun. Sonra gəldik ki, 29.01.13. tarixində işçilərə 35 min azın dəyərində əmək haqqı hesablanır və ödənilir. Yenə əmək haqqı məsrəfi 122.4 əmək haqqı məsrəfi. Aha. 35 min. Aha. Sonra əmək haqqı öhdəliyi 307.1 kreditdə 35 min. Aha. Sonra debetdə əmək haqqı öhdəliyi 307.1 azalır. Və 103 nömrəli bank hesabımızda kredit tərəfdə azalır. Bəli. Qeyd edirik əmək haqqı məsrəfi bu hissədə 35 min. Sonra gəlirik bu hissəyə əmək haqqı öhdəliyi. Öhdəlik hissəsinə gəlirik və əmək haqqı öhdəliyi qeyd edirik. Deməli, 35 min həm azaldı, həm artdı da, yəni belə artdı, həm də azaldı, sıfır oldu. Və burada da 35 mini biz bank hesabımızdan azaldırıq. Oxuyun zəhmət olmasa, sonuncunu. 30.01.13. tarixində 5 min azın dəyərində mebelin dəyəri əvvəlcədən ödənilir. Aha. Ödən ödənilirsə verilmiş avans bu da. Bəli, verilmiş avansım artır. Avansımız artır. Neçə nömrəli hesab 143. Bu vəsaitimiz azalır. 103 kredit. Kredit tərəfdə 103. Nə qədər o deməli 5000 manat. 5000 manat. Pul vəsaitimizi biz azaldırıq. Bizə verilmiş avansımız var idi. 5000 yenə də artırır. Verilmiş avans. Aha, sonra? Sonra 31.01.13. yıl tarixində 3000 azın dəyərində olan təmir xərci hesablanıb və ödənilir. Bu da məsrəf kimi gedir? Hansı məsrəf gedir bu təmir xərcləri? Sair məsrəfatında. Sair məsrəfatında. 22.9 debetdə 3000. Sair məsrəf qeyd edirəm, bəli. Yazın burada, deməli, təmir.
122.9. 122.9 ile bağlı bizde kommunal da var. Gəlin biz bunu 2 edelim. 122.2. Düzdür mü? Ne kadar deyir? 3000 manat. 3000 manat. Sonra bizim nəyimiz artır? Öhdəliyimiz artır bizim. Bəli, öhdəliyimiz bəli artır. Öhdəliyim de artır. Qeyd edirəm nə? Təmir və sonra sarı öhdəliyimiz azalır debetdə 3000 manat və bank hesabımız da azalır 3000 manat. Bəli. Sarı öhdəliyim azaldı 3000. Bank hesabım da azaldı 3000. İndi mən bunu bu hissədə də qeyd edirəm. Sair məsrəfimi bu hissədə artırıram 3000 və mən bank hesabımı 3000 azaldıram. Və sonra gəlirəm sair öhdəlikdən söhbət gedir təbii ki. Sair öhdəlikdə mən artırıram. Sarı öhdəliyini 3000 manat həm artırıram, həm azaldıram, 1, 0. Üzülmü? Çünki hesablanır və ödənir. Sonra bizlər nə istəyir? Ödənir. Aha. Artıq əlavə qeydlərə gələcək. Əlavə qeydlərdə deyir, düzəliş qeydlərini, öz əkini tapacaq. Aha. Burada bu hissə ilə yekunlaşır. Neyse kalsın bile. Düzeldirim ben özüm. Aha. Sonra da gelirik. Bizler ne istedik? İlkin sınav balansını formalaştırmağa. İlkin sınav balansını formalaştıranda biz yine bir belediye hesabları qeyd eləməliyik ora. Başlayırıq bank hesabından 1 ve bu 103.2 de var idi bizde. Bank hesabı 2. Bank hesabı 2. Baxırıq yüz üstlərə. Gördünüz ki, burada əməliyyat çoxdur deyə. Mən bunu istəyirəm. Filtr verim. Filtrə əsasən. Filtrə əsasən. Bank hesabını seçsin. Hə, bu yeri gəlmişdən burada ehtiyac yoxdur. Çünki burada həmin o aktivi görə bilirəm mən. Deməli, 100 min manat məndə giriş olub. Yəni, daxil olmalıb və nə qədər xərclənib deyə sual versəz 71.900 manat. Qeyd edirəm 71.900 manat. 28.100 manat olaraq qalır. Aha. Burada bir məsələ var ki, yeri gəlmişəm. Yəni, burada bizdə sual olaraq xərclənib qalıb və s. Əgər xərclənməmiş qalıb pul vəsaiti büdcəyə qaytarılır olmasa, bu sual olmasa, yəni əlavə qeydli 4-cü hissədədir bu. Olmasa biz onu belə deyək, əməliyyat jurnalında göstəririk. Yəni göstərin ki, düz saxlamırsınız da, qaytarırsınız. Yuxarı olarsa, yəni siz onu düzəliş qeydlərində verə bilərsiniz. Yəni ən əsas məsələ nəyi nəzərdə tuturam? Xərclənməmiş qalıb pul vəsaiti. Bizdə Laçın büdcə təşkilatında da gördüyünüz kimi sonda verilir. Yəni əməliyyat jurnalının sonunda. Amma ola bilər ki, burada əlavə qeyd hissəsində qeyd olunsun. Siz onu düzəliş qeyd, yəni belə deyim də, düzəliş qeydlərində də ola bilər və əməliyyat jurnalında da ola bilər. Yəni baxır məsələnin şərtinə, hər məsələnin şərtində belə deyə, burada deməli əvvəlki Laçın büdcə təşkilatının 9-da verilirsə, 9-da qeyd edin. Amma belə düzəliş qeydləri hissəsində verilirsə, düzəliş qeydlərində hissəsində qeyd edin. Amma indi bir məsələ də var. Baxırıq biz 7-ci bölməyə. 7-ci bölmədə bir dəqiqə. 7-ci bölmə. Yedinci bölmədə sınaq balansı, düzəliş olunmuş sınaq balansı və 6-cı yer gəlmişim. Düzəliş qeydləri biz 6-da keçdik. Maliyyələşmənin qeyri-birjə gəliri kimi tanınması əməliyyatı var. Gördüyünüz kimi, maliyyələşmənin qeyri-birjə gəliri kimi tanınması əməliyyatı doğrudur. Yəni, düzəliş qeydlərində
400 əksini tapır. Amma burada yəni görsənmir ki, qalıq pul biz onu qaytarırıq dövlətə. Düzəliş qeydlərində yəni məsələ veribsə biz onu qeyd edəyək. Amma məlumat üçün bildirim ki, həmin o qalıq pul dövlətə qaytarılması, büdcəyə qaytarılması əməliyyatını çalışın əməliyyat jurnalının sonunda, yəni ilin yekununda bu hissədə siz onu verin. Düzəliş qeydlərində verməyin. Düzəliş qeydlərində verəndə o yəni amortizasiyadır və yəni belə deyək də standartın tələbi pozulmuş olur. Ona görə də yəni mən bu hissədə düz indi burada qeyd olunub deyə düzəliş qeydlərində. Biz bu düzəliş qeydləri hissəsində deməli düzəliş qeydləri hissəsində verə bilərik. Söz yox. Amma mən istəyirəm ki, bu hissədə verək ki, sizə daha aydın olsun ki, burada xərclənməmiş vəsait büdcəyə qaytarılır, əməliyyat şundan da verəsiz. Və bunun üçün müqabilləşmə həmişə kimi məqsədli maliyyələşmələr və öhdəliklər olacaq. Və alacaq bank hesabım bu qədər. Düzdürmü? Nə olacaq? Burada olacaq məqsədli maliyyə 28.100 manat. Düzdürmü? Oydu da. Hə, 28.100 manatı qaytarırıq dövlətə. Yaxşı, bir sual verim sizə. Biz bu məqsədli maliyyələşmələr və daxil olmalar qaytardıq və burada 28.100 manatı azaltdıq. Bəs kim deyir? Bəs bu bank hesabını nə edəyə bu 15 manatı? Mənim də Excel-i göstərəcəm. Excel-i göstərim. Məqsədli maliyyələşmə daxil olmalar var idi bizə. Düzdürmü? 100 manat açılmışdı. Bax. 100 manatdan biz xərclədik nə qədər? Bu qədər. Mənim görürüm 100-ü saymasaq 71.900. 71.900-dən qalan 28.100 manatı qaytardıq müqabilləşmə ilə dövlətə. Müəllim Excel-i göstərir. Müəllim cədvəl göstərir. Görsən. Hə, görsən. Bir dəqiqə. Aha. Deməli, bu məqsədli maliyyələşmələr və daxil olmalar 100 min var. O 100 mindən biz 28.100 manat yox idi burada. Bu qədər hissəsini xərcləmişik. 71.900. Və 28.100 manat qalıb. Və 28.100 manatı biz burada qeyd edirik. Və məqsədli maliyyələşməni 28.100 manat olaraq qeyd edirik. 71.900 manatı biz sonradan qeyri-birgə gəlir kimi tanıyacaq. O ayrı məsələ. Gördünüz ki, bu hissəni biz sıfırladıq. Dövlətin verdiyi pulun 71.900-ünü xərcləmişdik. 28.100-ünü də qaytardıq özünə. Sual yaranır ki, bəs burada mən büdcədən kənar vəsaitdən daxil gəlir əldə eləmişəm 30.000. Baxın bu hissədən. Və 10-15 mininə almışam, nə, avans vermişdim kitabxana fondu ilə bağlı. Yerdə qalıb 15 min. Hesabdan mən bunu görə bilirəm. 15 min. İndi mən bununla bağlı müqabilləşmə deyirəm. Sual yaranır ki, bəs həmin o hesabla bağlı nə etməliyəm? Təbii ki, bank hesabım azalar. O öz yerində. Bank hesabım azalar, çünki pulu qaytarıram. Bank hesabını azaltdım. Nə qədər azaltdım? 15 min. Bu heç və burada da 15 mini azaldıram. Sıfırlamaq üçün. Bu heç. Bəs yaxşı, mən bu debet hissədə nə qeyd eləyərəm? Kim deyər? Onu da büdcəyə qaytarırıq, deməm. Yəni, nə müqabilləşmə? Yəni, hansı hesabı qeyd eləyərsiniz? Bir əməliyyatlarından gəlir, yoxsa? Yox, bir əməliyyatlarından gəlir. Bir əməliyyatlarından gəlir, siz azaldırsınız. Bir dəqiqə. Siz belə deyək, müəssisə olaraq, dövlət müəssisəsi. Dövlət müəssisəsi olaraq həm dövlətdən pul əldə eləmişsiniz, həm özünüz qazanmışsınız. Digər qısamətdə ötəlik, deməlim olar. Yox, yox, digər qısa müddətli öhdəlik deyil. İndi bir dəqiqə qulaq asın. Digər gəlirlər var. Tələsməyin bir dəqiqə. Deməli, dövlətdən aldığınız pul sizin maliyyələşmə öhdəliyiniz olur. 100 min olaraq. Və ondan xərcləyirsiniz, qalanı qaytarsınız dövlətə. Amma sizin qazandığınız belə büdcədən kənar fonddan gəliriniz də... Sayır gəlirlər. Yox, bəli, sadə bəli. Məsrəf olaraq öz əksini burada tapacaq.
sair məsrəf. Yəni bu şirkət olaraq yenə də xərcdir. Aydındır mı? Biri var, maliyyələşmə dövlət qarşısında borcunuz var, öhdəliyiniz var 100 min. Onun 71 min 900-ün xərcləmişsiniz, 28 min 100-ün qaytarır sonra. Dövlətlə öhdəliyiniz, borcunuz olmur. Amma sonradan siz gəlir qazanırsınız büdcədən kənar. Amma məsələ orasında ki, o pulu da siz qaytarmalısınız dövlətə. O pulu bölüşdürə bilmərsiniz. 22.96. Bəli, o şirkət olaraq, müəssisə olaraq həmin o şirkətin xərcidir. Yəni, mən bu pulu verdim dövlətə, ayrıca bir xərc kimi. Ona görə də sair məsələ, qeyd edirəm, 122.9.3 təmir sözünü də buradan silirəm. Sair məsələ, edirəm 15 min manat. Deməli, mən bu 15 mini də bu hissədə qeyd edirəm. O sair məsələ hissəni də isə artıraraq qeyd edirəm bu hissədə. Ardın oldu mu, mən nəyi nəzərdə tuturam? Bəli, bəli. Şirkət olaraq, yoldaşlar, şirkət olaraq bizim bu xərciniz hesab olunur. Yəni bu gəlir qazandım, amma bu gəlirdən mən heç nə əldə eləyə bilmədim. Əgər yox, saxlasaydınız və yaxud da ki, ayrıca bir deyək ki, o kitabxana fondundan başqa bir 15 minə də nəsə bir deyək ki, nəqliyyat vasitəsi alsaydınız, hə, o ayrı məsələ, o sıfırlanacaqdır. Yəni artıq bir borcunuz qalmayacaqdır və təbii ki, sənədlə də deyəcəksiniz ki, mən bura nəqliyyat vasitəsi aldım. Amma yox, almırsınızsa və o pul qalırsa, o pulu siz özünüzdə saxlaya bilmərsiniz. Siz qaytarmalısınız dövlətə. Bunu da belə qeyd edədik. İndi gəlir bank hesabına. Həmin o 100 min, 71 min 900 qeyd eləmişdim. Deməli, kreditdə 71 min 900. Deməli, baxıram bura. 100 minə 100 min artıq. Yəni, mən məsrəfimi də bu hissədə məqsədli maliyyələşməmi də azaltdım. Ona görə 100 minə 100 min. Olur 0 manat. Yəni, pulum qalmır. Bunu mən T hesabdan da görə bilərəm. Baxıram T hesabıma. Verir 0. Bank hesabı da eyni ilə 30 minə 30 min. Qeyd edirəm. 30 minə 30 min. 0. Sonra mən bu bank hesabını burada hər ikisini sarı fonda işarələyirəm ki, bu bank hesabı çox idi, bizə mane olmasın. Sonra keçirik 121 nömrəli hesaba. 11 nömrəli hesabım varsa, 11 nömrəli hesab debitor borçlardır. Görürəm, yoxdur. 121 nömrəli hesabla bağlı var. Dəftərxana ləvazimatım var. Qeyd edirəm bu hissədə. Və bunu işarələyirəm. Sonra gəlirəm 122 nömrəli hesablara. 122-də 4 var, 9, 2 var, 9, 3 var. Sonra var. 122, 9. Bəli, 122, 4 ilə davam edəm. Əmək məsrəfi. Kommunal məsrəf. Sonra sair məsrəf. Təmir. Sair məsrəf. Qeyd elədim. Gördüyünüz kimi. Və ondan sonra gəlir 100-lərlə bağlı verilmiş avans hesabladım. Verilmiş avansı qeyd edirəm. Sonra təhtəl hesab məbləğləri qeyd edirəm. Gördüyünüz kimi təhtəl hesab məbləğləri qeyd edirəm. Və təhtəl hesab məbləğləri qeyd edirdikdən sonra keçirəm 143-144. Qeyd elədikdən sonra keçirəm nəyə? Bu hissələri qeyd elədim. Qeyd. 122.9-da qeyd elədim. Deməli, sair məsrəfi də qeyd eləmişdim də. Səhvələmizə 122.9-da. Bəli. Keçirəm artıq 200 nömrəli hesablara. 231 var nəqliyyat vasitəsi. Sonra 251 var kitabxana fondu. Qeyd elədik, bunu qeyd elədik. Sonra var 307.1 əmək öhdəliyi. Sonra kommunal öhdəlik. Sahib öhdəlik, məqsədli maliyyələşmələr və daxil olmalar. Yox,
Mən məqsədli maliyyələşmələr və daxil olmalar. Birgə gəlirik. Bir şey gəlir. Aha, başqa yerini qalmadı mən düşünürəm. Bütün hamısını qeyd elədik. İkinci sınav balansına gəlir dəftərxana ləvazimatının T hesabına. Baxırıq ki, nə? 1500 manat qeyd olunub. Sonra gəlirik əmək haqqı məsrəfi, kommunal məsrəf bunlara. Əmək haqqı məsrəfim 35.000. Kommunal məsrəf 400. Sonra sair məsrəf təmir 3.000. 3.000 idi. Bir baxın təmir. Hə, təmir 3.000, bir də digər bir sayr məsrəf 15.000. 3.000, 15.000. Gəlirik verilmiş avansa. Verilmiş avans nədir? 15.000, 5.000. Yəni 20.000 manat. 15.000 manat. Belə 5.000 manat qalır. Sonra nə qaldı bizdə? Deməli, təhtəli hesab məbləğidir. Bax, təhtəli hesab məbləği 5.000. 5.000. Düzdürmü? Nəqliyyat vasitəsi qalır 22.000. Kitabxana fondu. On beş min. Əmək haqqı öhdəliyinə gəldik. 35.000, 35.000 azalıb. Kommunal öhdəlik 400 azalıb. Bu isə də yox. Öhdəlik isə kreditlə bağlıdır. 4-4. Sair öhdəlik təmir 3.000-3.000 azalıb. Məqsədli maliyyələşmələr və bir şey gəlir. İndi burada bir sual yaranır. Sual yaranır. Görüm o yadınızda qalıb mı? Mən burada 28.100 manat qeyd eləmişəm. Düzdür. Amma bir sual var ki, bu 28.100 manatın içərisində mən belə deyim, təkid edirəm ki, 28.100 manat mən dövlətə qaytarmıram və qeyri bir gəliri olaraq da, mən 71.900 tanımayacam. 71.900 tanımayacam. Səbəb bilirsiniz nədir yoldaşlar? Səbəb baba bu 5.000 manatdan gelir. Yadınızdadırsa, yoxlama bir imtihanının 20-ci sualında belə bir məqam var idi ki, yəni 30.000 manat birdə səhv eləmirəmsə 3.200 manat idi. Bir ezamiyyə ilə bağlı məsələ var idi orada. Deməli, o həmin o şirkəti, belə deyək, təşkilatı, təşkilat daha doğrusu həmin işçisini göndərib ezamiyyətə, həmin amma işçi ezamiyyətlə bağlı gətirib hesabat təqdim edir. Hesabat vermir. Hesabat sadəcə biz burada nədən ibarətdir? Baxın, indi məsələ hissəsinə biz keçək. Mən nə göstərəcəm sizə bir dəqiqə. Deməli, 3 nömrə 2 Cəbrayıl Bürcü Təşkilatı. Burada bu hissədə bizdə əlavə qeyd hissəsində qeyd edilir ki,
yanvarın 28-ci 2013-cü ildə işçiyi baxırsınız da yəqin ki kitaba. Eyzamiyyətdən qayıdaraq hesabat verir. Bax, məsələ ondadır ki, əgər həmin o, belə deyək, işçi 3 gün geciksəydi, 28-ci yox, yanvarın 28-ci yer gəlmişdi. 28 gün gecikib. 28 gün gecikib. Amma bir dəqiqə, burada deyəsən, yanvarda yox, yox, bu elə yanvarla bağlı. Baxın, 28-i gətirib əlavə qeydlərlə bağlı hesabat verib. Amma bu hissədə 8-dən sonra 9 gələndə 27-sindən 29-una keçib, 8-ci belə deyə şərtdə və 9-cu şərtdə biz onu görməmişik. Yəni həmin mühasib onu nəzərdən belə deyək ki, nəzərdən buraxıb. Yəni görməyib o hissəni. Ona görə də düzəliş qeydlərində onu qeyd edir ki, həmin işçiyə zamiyyətdən qayıdıb hesabat verir. Ona görə də biz 28 yanvar olduğuna görə biz bu belə deyək 28100-ə dəymirik. Niyə? Çünki əgər o, yəni burada söhbət dekabrda olsaydı dekabrda olsaydı sırf o məsələ ilə bağlı bir müxabirləşmə verəcəkdi. Məqsədli maliyyələşmə və daxil olmaların debitdə azalar. Kreditdə gələcək dövrün gəliri 332 nömrəli hesabım həmin məbləğ qədər artar. Yəni onu siz nəyəcəkdir? Gələcək dövrün gəlirini atacaqsınız növbəti dövrdə, ildə onu bağlamaq üçün. Amma burada elə bir hadisə olmayıb deyə biz onu ona görə də 28 min 100 manat olaraq qeyd edirik. Mənim fikrim getdi belə deyək 28 yanvarı girəşdim dekabrda olub bu məsələlər 28 yanvarda gətirib hesabat verib ona görə mən onu dəyişəcəkdim. Sonradan baxıram ki burada məsələni belə deyək əvvəlki kitablarda dekabr idi, yanvar idi qeyd olunur. Amma deyəsən dəyişiblər. Yəni yanvarda olduğuna görə belə deyək ona görə bir dəyişiklik olmayacaq. Yəni onunla bağlı düzəliş olmayacaq. 28.100 manat olaraq qalır. Məqsədli maliyyələşmə daxil olmalara baxıram. O 100 mində 28.100 manat da azalır. Qeyd edirəm 100 min, 28.100, 100 min. 71.900. Bircə gəlirimdə aydın məsələdir. Bircə gəlmə də baxanda bu hissədən nə qədər idi? 30.000 manat. 30.000 manat da qeyd edirəm bu hissəyə. 313.400, 313.400. Gördüyünüz kimi dəyişiklik yoxdur. 101.900, 101.900. Deməli, tamamilə doğrudur. Gəlir düzəliş qeydlərini. Aytan xanım, düzəliş qeydlərini oxuyun. Həmin o, ezamiyyət. Bəli. Elə onu. 2013-cü ildə işçilər ezamiyyətdən qayıdaraq hesabat verir. Aha. Yəni, bax, indi artıq yazırsınız ezamiyyə. Məsrəfi 122.9.4 deyək ki, 4. Amma bu hissədə azaldır sırf dəftəli hesab. Çünki bayaq artırmışdınız. Nə qədər deyir, ezamiyyətdən istiqəli təhvil verir. Baxırıq, biz dəftəli hesab məbləğimiz nə qədər? 5.000 manat. Bəli, bu da qeyd edirik bu hissəyə. Növbətini oxuyun, zəhmət olmasa. Dəftərxana mallarının 10% istifadə edilir. Dəftərxana mallarımız 15 min idi. Dəftərxana ləvazimatımız 1500 idi. Onun da 10% 150-dir. Qeyd edirəm. Dəftərxana məsrəfi. Və yaxud dəftərxana məsrəfi yox. Bayaq Asimə müəllim nə dedi? Sərf edilmiş. Materiallar, 122-dir, bəli, sərf edilmiş materiallar və qeyd edirik 150 manat. Burada isə eyni ilə dəftərxana ləvazimatı azalacaq. T hesablarda da qeyd edək. Ezamiyyə məsrəfi. Beş min. Tətil hesab məbləğim isə 5.000 manat azalır.
45 min manat azalır. Və baxırıq nəyə? Sərf edilmiş materiallar. Bu məsrəf hesabıdır. Ona görə də 122 nömrəni görən kimi hesab edin ki, bu məsrəfdir. Qeyd edirəm bu hissədə. Sərf edilmiş materiallar 150. Ümumi dəftərxana ləvazimatının da yenə 150 azaldı. Növbətini oxuyun, zəhmət olmasa. Nəqliyyat vasitəsinə illik 10% olmaqla amortizasiya hesablanır. Və Aytan xanım, bir məsələni deyim ki, bu nəqliyyat vasitəsinin 10% olmaqla öz-özündən verilmir. Nəqli amortizasiya normaları var ictimai sektordakı, həm avadanlıqda, həm nəqliyyat vasitəsində, həm tikilidə və s. bilaxın. Tikillərdə 1.7%-dir, avadanlıqlarda 11.1%-dir, nəqliyyat vasitələrində isə 10%-dir. Söhbət düz xətt metodundan gedir. İndi burada da düz xətt metodun olduğuna görə 10% götürülüb. Yəni mən 10% görərək başa düşdüm ki, bu düz xətt metod. Metod inşallah gələcək qabaqda keçəcək biz metodları, həmin o avadanlıqlarla bağlı. Aha, 10%. Baxırıq nəqliyyat vasitəsinə. Nəqliyyat vasitəmiz nə qədər idi? 22 min. 10% deyirsə 2200-dür. Düzdürmü? Qeyd edirəm 2200. 2200. Yaxşı, bəs onun müqabilləşməsi nətər olar Aytan xanım? Buradasınız Aytan xanım. Səs yetdi deyəsən. Asma müəllim, siz deyiniz əmr olmasa. Deməli, biz bayaqlar vermişdi amortizasiya ilə bağlı, deməli, amortizasiya məsrəfi. Bəli, amortizasiya məsrəfi 122.5 deyək ona. Bəli, bəli. Və yığılmış amortizasiya. Amortizasiya 132. Bəli, amortizasiya məsrəfini qeyd edirəm. Evdə də belə rahat işləyə bilirsinizmi yoldaşlar? Yoxsa çətinlik yaranır sizdə? Biraz vaxt çox aparır Kamran müəllim, amma mümkün olur. Yəni zəhmət çəkəndə olur. Zəhmət çəkəndə olur. Çox gözəl. Yığılmış amortizasiya 2200. Aha. Sonra nəticəni, Aynur xanım, siz davam edin, zəhmət olmasa. Səhsiz. Maliyyəşmə və büdcədən kənar fondlar üzrə üzləşmə aparılır və xərclənməmiş qalıq pul və sənayeti büdcəyə qaytarılır. Aha, bunu Aynur xanım, artıq biz müqabiləşməsini vermişik. Baxın, yuxarı hissədə və bunlar qaytarılmışıq. 5-ci oxuyun. İndi müxabirləşmə vermişiksə biz vermirik. Beşinciniz əhmət olması oxuyur. Mən ekranı itirdim bir dəqiqə. Ha, bir dəqiqə. Beşinci. Beşinci maliyyəşmə və bir üzə gəlirlər tanınır. Aha. 601 idi birgə gəlirləri. Birgə gəlirləri 601 idi. Qeyri birgə gəlirləri isə 621 idi. 21. Burada suala baxsaq, yazın maliyyələşmə və birgə üzrə gəlirlər tanınır. Yoldaşlar, maliyyələşmə və qeyri birgə gəlirləri tanınır, birgə gəlirləri tanınır o deməkdir. Yəni, biz bunun maliyyələşmə öhdəliyinə, yəni sual ilə qoyulur, azaldıb, mürəkkəb müqabiləşmə verməliyik də bir sözlə. Maliyyələşmə öhdəliyi azalıb, debetdə, kreditdə birgə gəliri və qeyri birgə gəliri artır. Amma bu belə deyil. Nəyə görə belə deyil? Çünki birgə gəliri, yoldaşlar, maliyyələşmə öhdəliyindən azalmaz. Maliyyələşmə öhdəliyindən o vaxt azalar ki, dövlətin sizə verdiyi dövlət istəyir. Bu məsələdir. Yəni, sizin dövlət qarşısında bu öhdəliyiniz var. Həmin o verdiyi pula görə. Amma siz qıraqdan belə deyə, büdcədən kənar fonddan gəlir əldə eləmişsinizsə, düzdür, o da
həm dövlətə qaytarılır. Amma öhdəliyi azaltmaqdan yox. Çünki sizin onun qarşısında öhdəliyiniz yoxdur axı. Düzdür, lap belə daha dərinə getsək, o da sizin öhdəliyinizdir ki, qaytarmalısınız. Yəni belə mühasibatlığı kənara qoysaq, yəni bölüşdürmək olmaz prinsipinə əsaslanaraq, mənfəət əldə etmək olmaz məsələ prinsipinə əsaslanaraq. Amma bu mühasibatlıq dilində maliyyələşmə öhdəliyinin azalması deyil. Maliyyələşmə öhdəliyi verilən pulun geri qaytarılır və s. Burada isə sırf həmin o verilən pulla bağlı biz deməli tanımalıyıq, maliyyələşmə ilə bağlı. Çünki artıq biz həmin bu ikinci belə deyə, müxabirləşməni verib tanımışıq bank hesabı birgə gəliri. Baxın, birgə gəlirim var. Mən burada ikinci dəfə birgə gəliri yaza bilmərəm. Ona görə də yazıram məqsədli maliyyələşmələr və mənim tablonu göstərdiniz amma. Hə, bir dəqiqə. Məqsədli maliyyələşmələr və daxil olmaq 334 və dövlət büdcəsindən dövlət büdcəsindən alınmış vəsaitlər üzrə xərcləmələr. Yəni 621 qeyd edirəm nə qədər mən bu məqsədli maliyyələşmələrə daxil olmaq sıfırlamalıyam. Baxıram nə qədər qalıb? 71.900, bəli. 71.900-ü də mən bu hissədə qeyd edirəm. 71.900. İndi gəlirəm düzəliş olunmuş sınaq balansına. Düzəliş olunmuş sınaq balansında məsrəflərimdə dəyişikliyi var. Yəni mən buranı qeyd edəcəm, buranı da qeyd edəcəm. 4-ə çatmamış, 4-ə çatmamış sərf edilmiş materiallarım var. Sərf edilmiş materiallarını mən burada qeyd edəcəm. Sərf edilmiş materiallar. Materialları qeyd elədim. Sonra əmək haqqı məsrəfini qeyd edəcəm. Sonra əmək haqqı məsrəfi, kommunal məsrəf, sair məsrəf, sair məsrəf və əlavə olaraq izamiyyə məsrəfini də mən burada qeyd edəcəm. Əzabiyyə məsrəfində mən burada qeydim. Hə, amortizasiya məsrəfi də var. Mən bu əmək haqqı məsrəfindən sonra qeyd edirəm amortizasiya məsrəfini. Sonradan nələrsə qeyd edirəmişəm mən burada sarfımda işarələyəm. Mənə aydın olsun. Sonra gəlir izamiyyə ilə bağlı məsrəflik. O sonunda gələcəyiz. 122.923 və son olaraq da İzamiyyə məsrəfinin özü sıralama belə gedir. Sonra gəlir 143 nömrəli hesab, təhtəli hesab məbləğlər. Hı-hı. 231 gəlir, sonra 2 gələcək. 232 gəldi. Bunu bir də bunu işarələyirəm. Sonra artıq 334-dür. Və gəlir 251, 334. 334 və birgə gəlir. Və qeyri birgə gəlir. Bunu da qeyd elədim. Deməli, bank hesabından bağlı bir dəyişikliyim yoxdur. 0-a 0-dır. Qeyd edirəm bu hissədir. Dəftərxana ləvazimatı ilə bağlı isə 1500-dür. Var dəyişikliyi. 150 manat azalıb. 1500-150. Sonra məsrəflər. Əmək haqqı məsrəflərimdə bir dəyişikliyi yox. Yəni, məsrəflərdən qabaq sərf edilmiş materiallar var. 150 manat mən buraya qeyd edirəm. Aha, sonra gəlirəm əmək haqqı məsrəfi 35.000. Sonra gəlirəm amortizasiyaya. Amortizasiya 2200. Sonra gəlir kommunal məsrəf, sair, sair məsrəf, izamiyyə. Kommunal məsrəf, sair məsrəf 400, 300, 1015.000 qeyd edirəm. Bu hissədə. Ezamlı məsrəfi isə burada qeyd olunur. 5000 manat. Qeyd edirəm 5000 manat. Verilmiş avans hesabatım. Verilmiş avans isə baxıram nəyə? Verilmiş avansa. Verilmiş avansda
3000 idi, 20000 idi, 15000 azalıb 5000 də qaldı. Qeyd edirəm. Və nəqliyyat vasitəsindən qabaq təhsil hesab məbləğlər 5000-də azalma olacaq. 5000-də təhsil hesab məbləğim azalacaq. Gəldi məlumat verdi. Həmin o şəxs yazamiyyətdən. Sonra gəlirik nəyə? Nəqliyyat vasitəsinə gələcəm. Yığılmış amortizasiya. Yığılmış amortizasiya 2200-dür. Aydın məsələdir. Və nəqliyyat vasitəsi də dəyəri 22000 manatdır. Sonra gəlirik kitabxana fonduna. 15000 öhdəliklərə gəlirik. Eyni ilə eyni anlam kəsb edəcək. Və sarı öhdəlikdən sonra məqsədli maliyyələşmələr və daxil olmalar gəlib. Məqsədli maliyyələşmələr və daxil olmalar baxırıq. 71900-ə burada azalır. Deməli, nə qədər açılmışdı məbləğ? 100 açılmışdı və 71900-ə burada azaldım. Və yeni gəlmişdim. Bunlar da mən yanımdan çıxmamış. T hesablarda qeyd edeyim. Mən burada harada qalmışdım. Yığılmış amortizasiyasını qeyd elədim. Məqsədli maliyyə dövlət büdcəsindən alınmış vəsaitlər üzrə xərclənmələr. Gəlir hissəsində mən bunu qeyd edirəm. Birgə gəlirim var. Qeyri birgə gəlirim. Baxdım, bunu da qeyd elədim. Nə qədər oldu? Burada 71900 təsəvvür edə bilərsən. 71900 bəl. Qeyd edirəm. 71900. Aha. Bunu da qeyd elədim. Məqsədli maliyyələşmə isə 100000-ə 100000-dir. Birgə gəliri 30000-ə 30000-dir. Düzdürmü? Çünki məndə yox, 30000-dir təkcə. 30000-dir qalır hesabımda. 30000-dir və sonda nə qalır? Mən hesabını azalmışam. Bir şey gəlir, 30000 olaraq göstərilir. Dövlət büdcəsini almış vəsaitlər üzrə isə 71900. Deməli, ümumi olaraq 101900 mənim balansım pozulmadı. 392650-də mənim yenə balansım pozulmadı. Gördüyünüz kimi. İndi mən gəlirəm hansı hissəyə? Köməkçi hesabların bağlanmasına. Köməkçi hesabların bağlanması məsrəflərin xərcə silinməsidir. Bayaqki məsələdən gördük. Yazırıq məsrəflər. Məsələn, 122 nömrəli hesabı. Yazırıq göstərmiş xidmətlərin dəyəri. Xidmətlərin dəyəri 733. Qeyd elədir. Məsrəflərim nə qədərdir? Bunu bilmək üçün baxıram sırf məsrəf hissəyə. Olan mənim məsrəflərimdir. Deməli, hamısını qeyd edəndə 60750 eləyəcək. 60750 manat. Mənim ümumi məsrəflərim sərf edilmiş. Materialdır, əmək, amortizasiya, kommunal, sair ezamiyyə məsrəf. Bunlar mənim üçün sərf edilmiş ümumi məsrəflərdir. Məsrəflərin dəyəri bu qədərdir, qeyd elədim. İndi gəlirəm, göstərmiş xidmətlərin dəyərini azaldıraqam. Və ümumi mənfəəti artırırım. 801. Sonra ümumi mənfəət azaldırım. Ümumi mənfəəti sonra neyirəm? Ümumi mənfəəti edirəm. Göstərmiş xidmət 6750. 6750. Sonra biz ümumi mənfəəti artırırıq. Gəlirimi artırmalıyam. Və məndə də iki gəlir var gördüyünüz kimi. Hər ikisini
Bura qeyd edirəm. Deməli, nədir burada vəziyyət? Hı. Baxıram, birgə gəlirəm 30.000. Qeyd edirəm 30.000. 71.900-də qeyri bir gəlir. Gözəl. Və mən olanın cəmi məbləği nə qədər eləyir? 101.900-də keçirirəm mənfəətini, Sonradan ümumi mənfəəti azaldıram. Və bölüşdürməmiş mənfəəti artırıram. Burada yer gəlmişkən var idi, o yüzden götürürəm. Vaxt getməsin. Bölüşdürməm mənfəət. Sonradan bölüşdürməm mənfəəti də azaldıram. Atıram. Ehtiyat kapitalına 535. Və mən 101.900-dən çıxaram nəyi? 71.900. Yox, 101.900-dən çıxaram 60.750-ni. Ərzənim odur. 41.150 olar. Və salam, 41.150-ni də mən qeyd edirəm. 41.150. 41.150. Bölüşdürmə mənfəət də 41.150-ni qeyd edilməsidir bu hissəyə. 41.150. Deməli 305.700. Təbii ki. Sonra keçirik sonunda nəhayət. Son sınaqların bağlanmasına. Son sınaqların bağlanması 102 nömrəli hesabların bağlanmasıdır. Bax bu hissə. Yəni mən burada nə varsa qeyd edirəm bura. Bura daxil. Və burada hamısını sıfırlayıram. Sıfır qeyd edin. Sonda mən bura əlavə eləyəcəm nələri? 5. Bölüşdürməmiş mənfəət. Ehtiyat kapitalı. Yox, ehtiyat kapitalı sonra bölüşdürməmiş mənfəət. Sonra qeyd edirəm 600 nömrəli hesabları. 611-21. Sonra qeyd edirəm 700 nömrəli hesabları. Göstərmiş xidmətlərin dəyəri. Və nəhayət sonra qeyd edirəm ümumi mənfəəti. Mənfəət. İndi burada bölüşdüm mən mənfəətim nə qədər? Ehtiyat kapitalım nə qədər olur? Ehtiyat kapitalım 41.150-dir. 41.150. Bölüşdüm mən mənfəətim 41.150. Artdı, azaldı, 0 oldu. Dövlət büdcəsindən almış vəsaitlər üzrə nə qədər idi? Əvvəl 60-dı, 30.000, 71.000. Burada isə 71.000, 30.000 azaldı. Deməli 71.000 30.000-ə bura qeyd eləyəcəm. 30.000-i də bura. 71.000 bura qeyd eləyəcəm. 71.000 bura. 0. Göstərmiş xidmətlərin dəyəri. 60.750. Bura. Bura. Və ümumi mənfəət də sonda 41.150 olaraq qaldı. Sadəcə bunu eləməmişdən qabaq 41.150 gördüyünüz kimi verir. 41.100 bunu eləməmişdən qabaq biz burada T hesablarda da bunları göstərməliyik. Gəlirik T hesablar hissəsinə. T hesablarda burada qalmış. Göstərmiş xidmətlərin dəyəri. Gəlirik xərc hissəyə. Yazıq göstərmiş xidmətlərin dəyəri. Yazırıq 60.750. 60.750. Burada artıq var bu hissədə. 71.900 azaldıb sıfırlaşdırırıq. Burada 30.000-nə azaldırıq. Bunun əvəzində kapitalda dəyişikliklər olacaq. Kapitalda dəyişikliklər olacaq. Nələr olacaq? Yəni bizim məsrəflər də azaldacaq. Yer gəlmişsin, yəni məsrəflər də azaldı. Deməli, məsrəflər başlayır. Kommunaldan 400. Sonra 35.000, sonra 3.000, 15.000,
İzamiye 5000 ve 150 sərf edilmiş materiallar 2200 bu yılmış amortizasiyası kalır. Deməli burada hamısını biz düzəliş olmuş sınav olansı qeyd elədik, burada sıfırladık. İndi gəlir məsrəfdə qeyd elədik və bircə qeyri bircə anda qeyd elədik. Gəlir yine ehtiyat kapitalına yazırıq yuxarıda ehtiyat kapitalı kapital hissəyə gəlirik. Gözünüz qeyd edirəm mən. ₺41.150. Sonra gəlirik. Bölüşdürülməmiş mənfəətə. ₺41.150 tam artdı, həm azaldı, sıfırlaşdı. Sıfırlandı. Sıfırladır daha doğrusu. Və sonra ümumi mənfəət. Və sonradan biz bunu qeyd elədikdən sonra bizdən nə istəyir? Bizdən deyir ki, forma 1-nə yalnız forma 2-ni tərtib edin. Forma 1-nə forma 2 üçün biz baxırıq son sınav balansına. Yəni 12 nömrəli hesaba. Dəftərlə 350 manat. Qeyd edirəm bu hissədə. 1350. Sonra gəlirəm bu hissəyə yenə. Son sınav balansında verilmiş avans 14 nömrəli hesabım var mənim. Verilmiş avans 5000 manat. Qeyd edirəm 5000. Sarı qısa müddətli aktiv 5000. Sonra məndə 2200 mənim avadanlığım var idi. 22000. Ondan çıxdım 2200, elə də 19800. Deməli 19800-də mənim torpaq tikili avadanlığım var. Aha. Sonra mənim var, nəyim var? Kitabxana fondum var idi. Sarı uzun müddətli qeyri maliyyə. Bəli. Nə qədər 15000. 15000. Elədi 41150. Doğrudan da elədi və mənim bir dənə ehtiyatım var. O da kapital ehtiyacıdır ki, 41150 bu da qeyd olunur. Bunu biz cədvəldən də görə bilərik. 41150. Məsələn, bunu qeyd elədikdən sonra keçirik ikinci hissəyə. İkinci hissədə gəlirlərlə bağlı maliyyə fəaliyyətinin nəticələri haqqında hesabat. Maliyyə fəaliyyətinin nəticələri haqqında hesabatda baxırıq məsrəf hissəyə və gəlirə baxırıq təbii ki, bir kişidən aydın məsələdir ki, 30.000, burada da 71.900'dür. 101.900 cəmi gəlirim var idi. Sərf edilmiş materiallar, sərf eləmirəmsə, 150 idi deyəsən. 150-ni qeyd edirəm bu hissədə. 150. Əmək haqqı nə qədər idi? 2000 olmalı. 35.000 yoxsa? 35.000. Hə, 35.000. O birisi 2200. 35.000. 2200 amortizasiya xərcim var idi. Sair əməliyyat xərcləri isə 122.9-dur. Baxıram hamısına. 400, 3000, 15000 izamiyə. 23.400. Qeyd edin bura. 23.400. Və 60.750 verdi və bu mənfəətin də 41.150 manatı yoldaşlar verdi. Deməli, mənim çoxum düzdür. 41.150 həm buradadır, həm buradadır, həm mənim son sınaq balansındadır və s. və laxır. Yəni, bunlar hamısı öz əksini tapdı və balansında belə deyə bozulmalar olmadı. Hansısa bozulmalar olmadı. Bunlar da mən burada belə qeyd edeyim. Boşluqlar qalmasın.
Aydın tutma yoldaşlar. Şimdi kalıp size 3 nömrəli. 3'ü eləyib göndərərsiniz mənə. Və 4 nömrəli belə deyək. Hesablarda bir dənə qalacaq. Bu da pul vəsaitlərinin hərəkəti haqqında hesabatla bağlıdır. Çətin deyil. Yeri gəlmişdir. Tüb 2 dənə olmalı deyəsən. 4-1 və yaxud 4-2 səhv eləmirəmsə. Baxalım. Ha, 4-1 və 4-2. 2 dənə məsələdir. Ondan sonra isə keçirik ehtiyatlarla bağlı. Növbəti dərsimiz yoldaşları ehtiyatlarla bağlı olacaq. Yəni mal material uçotunu keçəcəyik. Bunda ki, biz belə deyək, uçotu necə aparıq? Kimisə sualı varsa desin, zəhmət olmasa, yoxdursa biz növbəti həftənin 4-cü günü növbəti kurs və növbəti dərs görüşək. Mənim Excel-i göndərərdiniz də zəhmət olmasa. Əlbəttə, əlbəttə. Excel-i bir dəqiqə göndərirəm sizə. Başqa sual? Məsələlərə baxa bildiniz mi mənim siz bugün mənim göndərdiyim? Bugün göndərmişsiniz, bəli. Bugün göndərmişsiniz. Mən də çalışacağım ki, həftə içərisində baxım, sizə geri dönüş edin. Oldu mənim. Bəli, yaxşı. Oldu, oldu. Sağ olun o zaman. Yoldaşlar, həm videonu, həm də belə deyim, Excel-i indi qrupa göndərin. Gecəniz xeyirə qalsın. Sağ olun. Xeyirə qalsın. Çox sağ olun. Sağ olun. Sağ olun.